Salam, sabahınız xeyir. Hər birinizi xoş gördük, dəyərli tamaşaçılar. Həftənin ilk günündə, sabahın nəbzi verilişində salamlayırıq hər birinizi. Kəfəs televiziyasının efirində izləyirsiniz verilişimizi. Aparıcınız mən Qəmər Banu. Həftənin ilk günündə sizə uğurlar arzu edirik. Həftəniz ürəyinizcə keçsin arzu edirik. Və dəyərli tamaşaçılar, bugün dünyada, ümumdünya rəqs günü kimi qeyd olunur. Bununla bağlı bugün efirimizin çox gözəl qonaqları var ki, onları sizə təqdim etmək istəyirəm. Sabahınız xeyir olsun, xoş gəlmişsiniz dəyərli qonaqlarımız. Təqdim etmək istəyirəm Nadir Bağırov, Zalatoy Rəqs qrupunun rəqqası. Sabahınız xeyir olsun, tamaşaçılarımızı salamlayın. Bugün sizin bayramınızdır, bayramınız mübarək olsun, təbrik edirik. Çox sağ olun, təşəkkür edirik. Xoş gəlmişsiniz. Çox sağ olun, var olun. Mən də hər kəsi, bütün dünyada olan rəqqasları, həmkarlarımı, Dünya Rəqs Günü münasibətləri hər kəsi təbrik edirəm. Əvvəla siz Kəpəz televiziyasına və sizə öz təşəkkürümü bildirirəm ki, bizi dəvət eləmişsiniz. Çox sağ olun, bizim çox xoşdur. Çox sağ olun, var olasın, minnətdaram sizə. Çox sağ olun. Təşəkkürümüzü bildirir, çox sağ olun. Və digər qonağımız Təbriz Məmmədov, Zalatoy Rəqs Qrupunun rəqqasıdır o da. Sabahınız xeyir olsun, xoş gəlmişsiniz. Çox sağ olun. Sizin də bayramınız mübarək olsun. Mən də bütün dünyadakı rəqqasların hamısını təbrik edirəm. Bayramlar mübarək. Çox sağ olun. Davam eləyəcəyik əlbəttə ki, Hüseyin Novruzov, Assa Rəqs Qrupunun rəqqası. Sabahınız xeyir olsun. Xoş gəlmişsiniz. Çox sağ olun. Necəsiz? Sağ olun, yaxşı olasın. Rəqs eləmək gözəldir. Bəli. Hətta bəzən biz rəqsimizdə özümüzü belə bir özə veririk. Bu doğrudur, yoxsa yox? Əlbəttə ki. Əsəbləşdiyiniz zaman da çox güman ki, siz rəqs eləyirsiniz. Arada olur. Nəyə görə bunu vurğuluyorum? Ümumiyyətlə, bilirsiniz ki, və bu arada, üzr istəyirəm, balacalar yadımdan çıxdı. Uşaqlar, xoş gəlmişsiniz, sabahınız xeyr olsun. Necəsiniz? Yaxşı. Bayramınız mübarək olsun. Çox sağ olun. Gələcəyin rəqqasları, gözəl balalarımız, sizə uğurlu gələcək arzu edirik. Rəqsi seçmişsiniz, bu sənəti seçmişsiniz. Biz də təbii ki, hər zaman sizin yanınızdayıq. Sizi təbrik edirik. İnşallah, bax, gün o gün olsun ki, siz də rəhbər şəklində gəlib müəllimləriniz kimi əyləşəsiniz bir studiyada. Sağ olun. Təbrik edirik, davam eləyəcəyik əlbəttə ki. Rəqsin də bir dili var deyirlər. Gəlin bu dilindən biraz danışaq. Yəni, nəyə görə bu fikri söylüyürlər? Hə? Ümumiyyətlə, rəqsin dili varmı? Nadir bəy, bəlkə siz fikrimi söyləyirsiniz? Rəqsin dili, yəni belə deyim mən sizə, yəni belə deyim, əsasən o stres atmaqdan ötəri, əsasən bu insanın qamətin doğruluğu və həmsə rəqsində insan gərək rəqsi yaşaya. Siz rəqsi ümumiyyətlə necə qəbul etmişsiniz? Özünüzə bir sənət kimi, yoxsa rəqsdə özünüzü tapırsınız, deyirsiniz bəli. Həm özümü tapıram, həm də sənət kimi qəbul edəmişəm, əlbəttə ki, mən bunu son azından daxilim. Nə qədər vaxtı məşğul olursunuz? Gəlin tanış olaq, neçə müddətdir rəqslə məşğul olursunuz? Yəni, bu sənətə necə gəldiniz, sizi kim vadar elədi, ya özünüzün içinizdə bir istək oldu? Belə deyim mən sizə, yəni heç kimin mənə kömək olmayıb, yəni öz seçimim olub və valideynlərim də rəqsi bacardığına görə sadəcə bu sahəni seçmişəm. Yəni belə deyim, demək olar ki, bizdə irsi şəkildə gəlib bu bizə. Yəni rəqqas olmayıb, amma rəqsi bacarmaqları olub. Elə bir şəkildə mən də bu sənəti seçmişəm və inşallah ardında davam elətdirəcəm. Bəs neçə ildir məşğul olursunuz? Belə deyərdim, maradisə 2007-2008-ci ildən bacarmağa başlamışam, amma 2012-ci ildən müəllim kimi fəaliyyət göstərmişəm. Rəqsin də növləri var. Birinci hansı rəqsdən başladınız siz? İlk növbədə milli. Milli rəqsdən başladınız. Milli növbədə var, ritimdən, bəli. Aha, çox gözəl. Təbriz bəy, sizdə necə? Nə qədər vaxtı məşğul olursunuz rəqsdən? Nə qədər vaxtı? 2010-cu ildən. 2010-cu ildən. Sevgi ilə başladınız rəqsə, yoxsa sənətlə başladınız? Yox, sevgi ilə başladım. Yəni, bu mənim sənətim olacaq. Yox, yox, özümün həvəsim var idi. Özünüzün həvəsiniz. Bəs siz hansı növü ilə başladınız rəqsə? Milli ilə. Milli ilə başladınız. Bəli, milli ilə sonra bitirdim. Al-hazırda da fəaliyyət göstərirsiniz. Çox gözəl. Bəs bu balacalar kimin tələbəsidir? Balacalar. Nadir bəy. Bu, Sarıçqada olanlar bizim Zalatoy rəqs qrupudur, kiçik Zalatoy rəqs qrupu. O da Hüseyin müəllimin tələbələrdir, Assa qrupdur. Aha, çox gözəl. Belə. Bizim tələbələrdir, bu da Hüseyin müəllimin tələbələrdir. Hüseyin müəllimin tələbələri və sizin tələbələriniz bugün hər ikisinin də çıxışını görəcəyik. İnşallah onlar da uğurlu çıxış eləyəcəklər. Hüseyin bəy, neçə nəfər tələbəniz var? Nə qədərdir tələbəniz? Bu dəqiqə yanı sayı haradasa, biri 50 olar, indi bir də qarışıq da. Daha çox hansı növə müraciət eləyirlər? Ən çox Qafqaz rəqslərini. Qafqaz rəqsə. Siz özünüzmü bu rəqsi bacarırsınız deyə, yoxsa? O da olar. O da olur. Amma belə deyim də, yəni Qafqaz rəqsləri bir dəqiqə
ən populyar rəqslərdəndir. Qafqaz rəqslərinin qızlarda da rəqslər çox gözəl alınır. Bəli, bəli. Bəs qız tələbələrinizdə var mı? Var, var əlbəttə. Var. Var. Burada da bugün olsaydı çox gözəl olardı. Gəlin balacalarla bir tanış olaq. Dərhal sonra əlbəttə ki qonaqlarımızla davam eləyəcəyik. Hə, bax balacamız hazır dayanıb mikrofonda əlində. Gözləyir ki biz ona çıxışına imkan verək. Sabahın xeyir olsun. Hər vaxtınız xeyir. Xoş gəlmisən. Xoş gördük. Necəsən? Yaxşı. Neçə yaşın var? 11. 11 yaşın var. Neçə ildir rəqslə məşğulsan? 1 il yarım. 1 il yarımdır. Niyə məhz rəqsi seçdin? Həvəsim çoxdur ona görə. Həvəsin çoxdur. Hə, çox gözəl. Sonra digər. Adınız nə idi sizin? Balacan, adınız nə idi? Rəvan. Rəvan. Çox gözəl Rəvan. Digər dostuna ötür mikrofonu. Xoş gəlmisiniz. Sağ olun. Adın nədir? Həsrət. Həsrət nə qədərdir rəqslə məşğulsan? Mən 4 yaşımdan başlamışdım Sənəm müəllimə, sonra Sənəm müəllimdən çıxıb Nadir müəllimə 3 ay. Aha, çox gözəl. İndi sən mənə de görüm, yəni evdə mi səni istədilər ki, sən rəqslə məşğul olasan, yoxsa elə? Birinci evdən istədilər, sonra özüm istədim. Necə? Evdən istədilər, aha. Mən istəməmişdim, sonra yavaş-yavaş xoşladım. Həvəsin yarandı. Aha, digər balacamız da danışsın. Bu qrupla tanış olaq, yəni adı nə gedir qrupun? Zalatoy rəqs qrupu. Hə, Zalatoy rəqs qrupu. Üzr istəyirəm. Buyurun. Aha. Bəli, digərindən tanış olaq. Adın nədir? Muhammed. Muhammed. Necəsən? Yaxşı. Yaxşısan. Nə qədər vaxt rəqslə məşğulsan? 9 ay. 9 aydır. Özün həvəslə başlamısan, yoxsa evdən sənə istəyiblər başda rəqsdə? Özüm. Özün istəmisən, hə. Çox gözəl. Gündə elə hər günün hər saatında rəqslə məşğulsan. Bəs dərslərinə də vaxt ayırırsan mı? Bəli. Ayırırsan, çox gözəl. Digər balacamızla da söhbət edək. Onun saçlarına bax, bir buşağımız bir saçını niyə belə uzadıb? Hə? Xoş gördük, sabahın xeyir olsun. Adın sabahın nədir? Sabahın xeyir, Amil. Amil. Saçlarını belə etmək özünün mü istəyindi? Bəli. Özünün istəyindi. Nəyə görə yəni saçlarını sən belə uzatmışsan, belə formada saxlayırsan? Oynayanda belə qəşək durur. Oynayanda belə qəşəkdir. Ooo, görəsən Amil özünü kimə göstərir? Amil, nə qədər vaxtı rəqslə məşğulsan? Bir il. Bir ildir, çox gözəl. Digər balaca dostumuzu tanıyaq. Adın? İslam. İslam necəsən? Yaxşı. Neçə yaşın var? 9. 9 yaşım var. Nə qədər vaxtı rəqslə məşğulsan? 2 il. 2 ildir. Xoşuna gəlir, hə? Bəli. Evdən istəyiblər, yoxsa özün? Özüm. Özün istəmirsən. Çox gözəl. Digər qrupla da birazdan tanış olacaq. Mikrofonu götürün. Çox təşəkkürümü bildirirəm. Bax belə, dəyərli tamaşaçılar, balacalarımızla da tanış olduq. Ki Nadir bəyin tələbələridir. Uğurlar arzu edirik. Sağ olun, ümumiyyətlə, yəni rəqsi öyrətmək çətindir mi? Baxır necə, tələbənin istedadından çox şey asıldı. Özü də yəni hər yaş qrupu ilə işləyirsiniz də çox güman ki. 5 yaş və 5 yaşdan yuxarı qruplarla işləyirəm. 5 yaşdan yuxarı. Daha çox hansı yaş qrupu var? Əsasən bu dəqiqə 6-9 yaş arasındadır qruplarımız. 6-9 yaş arası. Aha, çox gözəl. Bizim digər qonaqlarımız da var. Onları təqdim etmək istəyirəm. Amma onlar birbaşa studiyamıza öz rəqsləri ilə daxil olacaqlar. Təbii ki, hər birini çox tanıyırsınız. Gəncəbasar bölgəsində də demək olar ki, rəqsləri ilə məşhur olan cütlüklərdir ki, Süleyman Dəmirov gələcək və həmçinin Elya xanım Ələkbərova gələcək. Mübarək rəqs qrupunun rəqqası və rəqqasəsi. Sabahınız xeyir olsun, dəyərli dostlar. Və musiqimiz səslənsin ilə qrupumuzu da birbaşa rəqs ilə dəvət edirik studiyamıza. Like you, and I'm happy.
Teşekkür ederim dostlar. Sabahınız hayır olsun. Buyurun eyleşin. Hoş gelmişsiniz. Tabii ki sizi danıştırmayacağım. Keçen verilişlerimizin birinde Süleyman beni neteri tembih edipse de ben onu danıştırmayacağım. Deyir, rəqsdən sonra dərhal heç vaxtı rəqqasa söz vermə. Çünkü onlar, bəli, məlum məsələdir. Tənqi nəfəs danışa bilirlərmi? Yox, əlbəttə ki, çətinlik çəkəcəklər. Hüseyin, rəqs nədir ümumiyyətlə sənin üçün? Rəqs mənim üçün çox şey. Çox şey deməkdir. Yəni, həyatın bir anı, belə deyim. Həyatın bir anı. Bəli. Nadir bəy necə izah eləyər rəqsi? Rəqs mənim həyatımdır demək olar. Həyatımda olan bir qanundur. Mən yəni, rəqsiz həqiqətən özümü təsəvvür eləmirəm. Yəni, inşallah Allah verdiyi yaşadığımız həyat qədər də mən çalışdığımı da rəqs ilə aparacağım. Allahın yəni, izniyle. Özünüzü rəqsdə tapırsınız. Bəli. Mən, məncə də elə həmkarlarım da məni kimi. Razılaşarlar təbii ki. Digər qonağımızın da fikrini eşitməyiz. Rəqs sizin üçün nə ifadə edir? Rəqs mənim üçün hər şey. Baxın, elə bir insan var ki, rəqs elədiyi zaman utanır. Yox, utanan insan vabşi rəqs eləyə bilməz. Aha, rəqs eləyə bilməz. Yox. Bəs Nadir bəy nə fikirləşir? Yəni, niyə bəzi insanlar var ki, rəqs elədiyi zaman utanır, deyir, mənə birdən baxarlar, məni görərlər. İnsanda sadəcə psixoloji cəhətdəndir. Çalışıb bu psixoloji cəhətdən olan problemi aradan qaldırmaq lazımdır ki, insan həqiqətən rəqs eləyən zaman emosional olmalıdır, təbəssümlü olmalıdır. Kənardakı insanlara elə bir sənin emosiya yaratmalıdır ki, hər kəs bunun rəqsini bəyənsin, sevsin, dəyərləndirsin. Adi bir şeydən götürək ki, məsələn, az rəftar verəndə necə ola bilər? O da rəqs elə bir şey ki, təbəssümlə yanaşasan ki, hər kəs sənin etdiyin rəqsi dəyərləndirsin. Bir də rəqs etdiyimiz zaman da üzümüzdə mütləq şəkildə təbəssüm olmalıdır. Bəli, bəli. Amma bəzi rəqqaslar var ki, vallahi mən onlarda o emosiyanı, o üz təbəssümünü görmürəm. Bununla bağlı danışacaq. Amma biz isə keçid alırıq qısa fasiləyə. Mən bu məqamda vaxtdan istifadə edib təşəkkürümü bildirmək istəyirəm Dəbli Libas mağazasına. Çox sağ olsunlar, dəyərli dostlar. Bugün bu gözəl gün üçün, bu gözəl geyimi mənim üçün təqdim etdilər. Dəbli Libas mağazası yerləşir Nizami küçəsində. İki filialımız var, ikisində də bir-birindən gözəl geyimlərimiz var. Əldə edə bilərsiniz xanımlar. Biz isə keçid alırıq qısa fasiləyə. Alqışlar. Əyləşin uşaqlar,
Əyləşin, zəhmət olmasa. Musiqinin ardı var idi, hə, Nadir bəy? Hazırlaşanlar ardını da biz təqdim eləyərik. Nadir bəy, ümumiyyətlə, baxın, uşaqların geyim tərzidir, onların ayaqqabılarıdır. Yəni, belə ayaqqabılarla rəqs etmək çətin deyil ki? Çətindir, əlbəttə ki, çətindir. Çətindir. Bəli, bəli. Bəs onda bunu icazəsini siz verirsiniz də ki, bəli, yəni bəli. Çətin olsa belə o ayaqqabılarda rəqs eləsinlər. Bəli, bəli, amma xüsusi ayaqqabılar olmalıdır ki, elastiklik olmalıdır onlar rəqs etdiyi zaman ayaqlarını bəli, istifadə bəli. Etməsi üçün. Necə? Baletka. Sabahınız xeyir olsun dostlar. Xoş gəlmişsiniz. Bayramınız mübarək sabahınız olsun. Xeyir. Necəsiniz? Xoş gördük. Çox sağ olun. Siz dincini necəsiniz? Aldın mı Süleyman? Danışa bilərsən. Səsiniz xızı demək danışa bilmir. Çox gözəl. Xoş gəlmişsiniz. Sizi salamlayırıq Qəmər xanım. Televiziya qarşısında əyləşən bütün tamaşaçılarımızı salamlayırıq. Sənət yoldaşlarımızı salamlayırıq. Çok bayramınız güzel. Mübarək olsun. Gözəl gələcəyin rəqqaslarını salamlayırıq. Uşaqlar bayramınız mübarək olsun. Və bütün rəqqaslarımızı salamlayırıq. Bayramlarını təbrik edirik Beynəlxalq Rəqs Günü münasibəti ilə. Bəli. Bu qədər. Elyanı da eşidək. Mən də bütün tamaşaçılarımızı salamlayıram. Çox sağ olun Qəmər xanım. Bu gözəl gündə bizi studiyanıza dəvət edibsiniz. Əlbəttə ki, xoşdur bizim üçün. Bütün rəqqasları da təbrik edirəm. Rəqs bizim üçün hər şey deməkdir. Artıq həyatımızı rəqsə bağlamışıq. Aha, çox gözəl. Və biz də sizə uğurlarınızın davamı gəlsin söyləyirik. Hər zaman səsiniz ucalardan gəlsin. Bayaqları da mən söylədim ki, həqiqətən siz ikiniz qrup şəklində artıq Gəncəbasar bölgəsində və Azərbaycanda da sizi artıq tanıyırlar. Digər dostlarımız da ki, inşallah onlar üçün də yəni uğurlu bir gələcək arzu edirik. Mən istəyərdim ki, Elya bununla bağlı öz fikrini söyləsin. Yəni, bəylərin fikri başqa, xanımın fikri başqa. Sənin üçün rəqs nədir? Deməkdir. Rəqs mənim bir yarımdır, bir aləmdir. Hər insan rəqsdə axıra kimi qala bilmir. Hər bir rəqqas axıra kimi davam etdirə bilmir. Bəli. Ki rəqsdə qalsın və rəqqas rəqqası olsun. Hı-hı. Çox çətin bir peşədir. Hı-hı. Çünki yolun yarısında çox rəqqas dayanır ki, artıq bəsdir. Davam edə bilmir. Hı-hı. Çox çətin yoldur. Nəyə görə? Çətin olduğu üçün mü davam edə bilmir? Həm çətin olduğu üçün, həm də qabağa getmək üçün mübarizə eləmək lazımdır. Bəlkə də rəqsin dilini hələ də anlaya bilmir. Deyirlər ki, rəqsin bir dili var. Mən dostlara sual verdim. Siz bunu necə izah eləyərdiniz? Bu haqda Süleyman müəllim desəm mənim üçün Süleyman çox xoş olar. Buyurun. Deyəsən, rəqs dili ilə o çox danışır. Elə xanım belədir, həməşə çatın sualları ki, mikrofonuma verir. Yəni, mənə canı yanır gəlçək. Bilirsiniz Qəmər xanım, mən sizə bir söz deyim. Rəqsin ecazkarlığını tamaşaçıya çatdırmaq rəqqasdan böyük bir rol tələb edir. Bəli, əlbəttə ki. Əgər sən hansısa rəqsi ifa edirsənsə, sən birinci rəqsin dərinliyinə getməlisən. Bəli. O rəqsi yaşamalısan ki, sən tamaşaçıya çatdırasan. Doğrudur. Əgər sən nəyinsə xatir gələsənsə, nə bilim, başdan sorma rəqs eləyəsənsə, ondansa heç çıxma. Nə bu sənətə gəl, nə bu meydana gəl. Neçə yaşınızdan rəqslə məşğulsunuz? Qrup olaraq söyləmirəm. Mən özüm ayrılıqda 19 ildir ki, rəqslə məşğulam. 2000-ci ildən ilk dəfə Gülşən Uşaq Rəqs Ansamblına getmişəm. Artıq 19 ildir və artıq 11 ildir də ki, Elə xanımla bir yerdə Mübarək Rəqs Qrupu kimi fəaliyyət göstəririk. Mübarək adını kim seçdi? Bunu açıqlamasını mən sizə verim. Buyur. Elşən işlərinin birindəyik. Yeni-yeni təzə qovuşmuşuq, rəqs qurmuşuq. Adımızı hələ qoymamışıq. Aha. Adımızı qoymamışıq. Hansısa bir şadlıq saraylarına gedəndə masa bəylər yaxınlaşır ki, sizi necə təqdim eləyək? Deyirik, sadəcə plan restoranın rəqqasları. Dedi, necə bəyim, sizin adınız yoxdur. Dedi, xeyr. Deyir, gəlin, mən bugündən sizə ad qoyacaq. Aha. Dedim, ha, buyurun. Bir də gördük 5-10 dəqiqədən sonra bizi təqdim elədi. Təqdim edirlər. Mübarək rəqs qrupu. Aha. Abi, toyunuz mübarək, gəlin, toyunuz mübarək, xoş günüz mübarək. Bəli, gəldik sizə mübarək. Bu andaca çıxış edir mübarək rəqs qrupu. Və ad da gözəl olduğu üçün və hər bir gözəl anlarda ifadə olunan sözdə axı mübarək. Bəli, bəli, əlbəttə ki. Biz çox bəyəndik. Artıq 11 ildir ki, biz Mübarək Rəqs Qrupu üçün fəaliyyət göstəririk. Və həmin masa bəyinin də adını qeyd eləmək istəyirəm. Aha. Laçın bəydir. Ona dərin təşəkkürümüzü bildiririk. Buradan salamlarımızı çatdırırıq ona. Ay, çox sağ olun. Onun sayəsində bizim qrupumuz artıq adı Mübarək Rəqs Qrupu adlanır. 11 ildir ki. Bəs tanışlığınız necə oldu sizin? Deyirsiniz ki, 2 gün idi tanış idik.
Amma hələ də ki adı seçməmişdik. Hə, mübarək adı doğrudan da bizə düşəri olub Qəmər xanım, doğrudan da. O ad bizə ilk qoyulduğu gündən bəri, yəni çox düşəri oldu. Biz necə tanış olmuşuq? Doğrudan da rəqsdə çoxdan olduğumuza baxmayaraq, doğrudan da biz bir-birimizi düzünü deyimsin. Açırlar sandığı, tökürlər pambığı burada deyəsən. Hə, yaxşı, de düzünü de, düzəldəcəksin. Mən açıqlayım, Elə xanım uzadır yavaş-yavaş söhbəti. Mən qısa konkret deyim. Aha. Mən neçə il bundan qabaq, mənim başqa bir tərəf müqabilim var idi. İlyanda başqa bir tərəf müqabili var idi. Yəni, Elrada xanımdır, biz elə deyirik, ona görə adı? Elə deyirəm. Elrada. Elrada. Hə, biz amma elə kimi deyirik. Elə biz də elə tanıdığımız müddətcə elə bilmişik. Sabi küçəsindən keçirdim, birdən elə məni çağırdı ki, Süleyman necəsən, nə var, nə yox. Biz birbirimizin adımızı eşitmişik, amma heç vaxt görüşməmişdik. Aha. Hə, necəsən, nə var, nə yox, salamlaşdıq, hal-əhval soruşduq. Hə, bunun da rəqs yoldaşı yox idi, mənim də tərəf müqavilim rəqqəsi artıq yox idi. Aha. Biz bircə irəli, fikir irəli sürdük ki, bəlkə bir yerdə fəaliyyət görsədək. Elə xanım mənə fikri irəli sürdü, dedim pis olmaz, böyük məmnuniyyətlə. Odur, ondan bəri biz qurduq, yaratdıq, yaşatdıq və artıq 11 ildir ki biz bir yerdəyik. Deyəsən, əslində belə olmamışdı. Sən biraz düzəltdin. Mən əslində düzün dedim. Hə, sonra başladınız. Fəaliyyət göstərməyə. Fəaliyyət göstərməyə. Artıq uzun müddətdir ki fəaliyyət göstərirsiniz. Öz sözünüzü də demişsiniz, hər kəs tərəfindən də çox yaxşı qəbul olunursunuz, rəqsləriniz də çox gözəldir. Çox və ilk hansı rəqsdən başladınız? İlk İspan rəqsi olubdu bizim bir yerdə fəaliyyətimiz. Aha. İlk dəfə. Bəs məşqləriniz üçün müəlliminiz var idi mi, yoxsa rəqs özünüz mü qururdunuz? Xeyr, mən müəllimim Süleyman bəy olub. Aha. Hə, Süleyman bəy? Doğrudan. Çox gözəl. Sizin özünüzün deyəsən, yəni başqa xarici rəqslərə çox belə marağınız var, hə? İspan rəqsi, sonra hansı rəqslər? Ümumiyyətlə, peşəkar rəqqas milli və bütün dünya xalq rəqslərinin sirrlərini bilməlidir. Bəli. Yedinka rəqqaslar bizi ki, Azərbaycanın rəqqasları, bütün dünya xalq rəqslərini biz peşəkar səviyyədə təmsil edirik. Çox gözəl. Amma bizim rəqs o qədər çətindir ki, heç bir dünya xalqın rəqqasları bizim rəqsi peşəkar səviyyədə təqdim edə bilmirlər. Bəli, bəli, bəli. Görün bizdə nə qədər fərq var, bizdə nə qədər irəliləyiş var, bizdə nə qədər həvəs güc var ki, bütün dünya xalq rəqsi. Ona baxmayaraq, Qəmər xanım, rəqqas gələk birinci növbədə öz milli mentalitetini qoruyub saxlayaraq milli rəqslərimizi öyrənməlidir. Sonra etap-etap keçməlidir başqa dünya xalq rəqslərinə. Bəli. Gəlin keçək Hüseyn bəylə biraz söhbət edək. Baxın, görürsünüz, Süleyman deyir ki, biz bütün dünya rəqslərini ifa edə bilirik. Demək ki, bizdə o qavrama qabiliyyəti çox gözəldir və öz rəqs dilimizdə də, hərəkətlərimizdə də artıq o rəqsləri ifa edə bilirik. Amma digər xalqlar bizim rəqslərimizi ifa etməkdə çətinlik çəkir. Düzdür. Ümumiyyətlə, bizim rəqsimiz çətindirmi? Bizim rəqslər belə deyim də, yəni nətə deyimsə, bizimkilər daha rəqqaslar daha peşəkardırlar. Məsəl üçün, mən özüm Qafqaz rəqslərinin bütün, yəni Gürcü, Avar, Ləzinka hamısını bilirəm. Ya mənim müəllimim olmayıb. Özüm başlamışam. Aha. Videolara baxa-baxa. Yəni özüm həvəsim olubdu, yavaş-yavaş başlamışam. Bəli. Belə yəni irəliləmişəm. Aha, çox gözəl. Ya amma bizim rəqslərimə özüm də baxıram. Yəni peşəkar rəqqaslar var. Xaricdə olanlar var. Yəni heç bizim rəqsləri bacarmırlar. Yəni bacarmaqları üçün onlarda hansı keyfiyyətlər olmalıdır? Ürək. Bəli. Mikrofona danış, qurban olum sənə. Rəqqası ürək olmalıdır ki, rəqsin, rəqsi əsər deyək də biz, rəqs də əsər kimi sayılır. Misal üçün, hər hərəkətdə bir məna var. Misal üçün, bəzi elə rəqslərimiz var ki, bizim qədimi rəqslərimiz, naz eləmə rəqsi. Oğlan qıza naz eləyir, elə o andan rəqsin adını qoyublar naz eləmə rəqsi. Ürəklə gələk çıxış eləsən, ürəyini qoyasan sənətə ki, tamaşaçı səndən zövq alır. O tamaşaçının alqışlarını sən qazanasan. Bəli. Əgər bu ürəyi qoymadınsa, bu can qoymadınsa sənətdə, rəqsdə nə alqış qazanasan, nə uğur qazanasan, nə yuxarı pillələr qazanasan. Nadir bəy, ürəyinizi qoymusunuz? Elə mən valla Süleyman bəyin danışmağından mən zövq aldım. Bəli, çox gözəl. Elə ürəyindən danışdım, maşallah olsun, həqiqətən zövq aldım. Əlbəttə ki. Şey də vurgulamaq istəyirəm, Nadir bağışdı. Mən Nadir dostumuzu... Demək olar ki, hansı Hüseyin dostlarınızdır da? Qardaşı birinci səfərdir görürəm, onu da salamlayıram. Sizləndir, hə, lap yaxşı, xeyir uğurlu olsun, sənətində uğurlar. Yəni bu iki dostlarımı tanıyırdım, çox
gözəl rəqqasdılar. Yəni bunlarda həvəs var. Həvəs var. Sadəcə bunlara bilsiz necə nətər başlasam, biraz rəqsin dərinliyinə getmək lazımdır. Rəqsin sirrlərini biraz da çox öyrənsələr, bunlar çox əla rəqqaslar olarlar. Bəli. Yəni bunlar müəllim görmədən, məktəb görmədən gəliblər. Belə deyək də bunlar öz fəaliyyət kimi rəqqas gəliblər. No bunlar o qədər can qoyurlar ki, o qədər həvəslidirlər ki, yəni bunlara dəstək olmaq lazımdır ki, buraları irəli çəkəsən. Amma maşallah, yəni dəstək olmadan bu gün onlar artıq öz işlərinin peşəkarı kimi bilirlər. Əlbəttə ki, qrupları varsa artıq rəqqas. Məhz onların tələbələri də var. Maşallah, hamısı da bir-birindən gözəl balacalarımızdır. Nadir bəy, biz söylədik ki, yəni bir rəqs ifaçısında, yəni rəqsi etməsi üçün hansı keyfiyyətlər olmalıdır mütləq şəkildə? Ürək olmalıdır, o başqa. İnsan bir işi istəməsə onu görə bilməz. Əlbəttə ki, eyni qaydada da rəqs. Siz nə mənada da sorusunuz? Yəni fiziki cəhətdən bəli, yoxsa bəli, bəli, bəli. İstər fiziki cəhətdən, istər yəni rəqsi gözəl ifa etmə bacarığı olmalıdır da bir insanda. Əvvəla, bacarıq yoxdur, amma rəqs eləyir. Körlüyür qoyurura. Əlbəttə ki. Yəni belə deyərdim, əvvəla ən əsası olan insanın birinci qaməti düz olmalı ki, rəqs edəndə düz. Yəni qarşındakı insana rəqsi çatdıra biləsən. Yəni etdiyin ifanın musiqi duyumu da əsasdır. Yəni musiqini duymasan sən rəqs eləyə bilməzsən. Doğrudur. Yəni həqiqətən ritmdən kənar kənar oynaya bilərsən, xarici oynaya bilərsən. Yəni ən əsası qamətdir, musiqi duyumudur. Bəli. İnsanın qollarıdır, ayaqlarıdır, hamısı dəqiq işləməlidir ki, yəni qarşıdakı insana çatdıra bilsin rəqsini, gözəl ifa eləyə bilsin. Süleyman deyir, utanmasan oynamağa nə var ki? Yox, sənə demirəm. Ümumiyyətlə belə bir söz var. Kiməsə deyəndə, hər hansı bir fikrini irəli sürəndə deyir, əşi, utanmasan oynamağa nə var ki? Yəni, niyə ki? Utanmaq mı lazımdır ki oynayanda, rəqs eləyəndə? Əgər utanırsınsa, onda nə oynayırsan ki? Oynayırsansa, gələk utanmayasan. Gərək utanmayasan. Bilirsiniz, bu nədən irəli gəlir? Bəlkə də o qabiliyyətin olmamağından irəli gəlir. Valla, mən özünüz bilirsiniz, toy məclislərində çox oluram. Görürəm qadınların rəqsini də, bəylərin rəqsini də. Ümumiyyətlə, yəni bu dəqiqə deyim ki, hər hansı bir insan evindən çıxıb, hər hansı bir yerdə gedib, bəli, mən orada əl qaldırıb oynayacağım deyəndə fikirləşmədən gedir. Əli qaldırırsansa, gərək gözəl qaldırasan, gözəl rəqs eləyəsən. Yəni, qarşı tərəf artıq sənə baxanda, yəni, yaxşı mənada xoşuna gəlsin. Amma bugün təəssüflər olsun ki, mən bir şey deyərdim, bilmirəm mənimlə necə razılaşarsınız. Qadınlarımız kişi kimi rəqs eləməyə başlayıblar. Düzdür, elə sizin sözünüzə qüvvət, mən bu mövzunu açmaq istəyərdim. Və hətta Azərbaycan qadını üzr istəyirəm, tamaşaçılardan. Hoppanov düşməməlidir, Azərbaycan qadını doruna qatarı kimi süzməlidir. Bəli. Bizim mədəniyyətimiz elə ondan irəli gəlir. Hələ bu qalsın bir qırağa, biz balaca qızlarımızı belə oğlan kimi rəqs eləməyə məcbur eləyirik və bundan da zövq alırıq. Ata-ana görəndə ki, övladı artıq oğlan kimi rəqs eləməyə başlayır və ritm tutmağa başlayır, ayaq hərəkətləri, əl hərəkətləri. Qız övladını qız kimi görə bilmirsən, biz buna nə məcbur eləyir? Madənlər zövq alır, amma əksinə eləlikcə biz ancaq uçuruma gedirik. Elia, götür mikrofonu zəhmət olmasa. Bəli, Qəmər. Canım gözüm, indi sən mənə de görüm. Yəni, düzgündür mü ümumiyyətlə belə etmək? Xeyr. Sənin özün kişi kimi rəqs eləmək istəyərsən? Xeyr, mən 15 ildir səhnədəyəm və bir dəfə mən ritm oynamamışam. Və oynamaq oynamaq olar, uşaq vaxtı 15 il əvvəl bundan qaba istəmişəm də oynamaq. Mənə deyiblər ki, olmaz oynamaq. Yəni, onu hamımız bacarırıq ritm oynamaq. Sadəcə olaraq, qadına yaraşmır ritm oynamaq. Və doğrudan da bəzi rəqqaslar, profesional rəqqaslarımız var ki, peşəkar, doğrudan onlar ritm oynamırlar. Məsəl üçün, soruşanda ki, niyə ritm oynamırsınız? Deyir, rəqsin başqa sirləri var. Biz bu fürsətdən istifadə edərək, buyurun. Biz ekran qarşısında bizim respublikamızın xalq artisti Afa xanım Məlikovanın, dövlət ansablının bədii rəhbərini onu salamlayırıq, bayramını təbrik edirik. Dövlət ansablının solistləri Rüfət Xəlilzadə, Respublikan xalq artisti Tərənə Muradova, onları da biz ürəkdən təbrik edirik bayram münasibəti ilə. Biz onlarla fəxr duyuruq. Çox gözəl. Yəni biz fəxr edirik ki, Azərbaycan elə gözəl rəqqasları var. Sənin özün müəllimin kim olub bəs? Mənim müəllimim rəhmətli Elçin müəllim olubdu. O da vaxtı ilə Göygöl
Gəncə Dövlət Filarmoniyasının Göygöl mahnı və rəqs ansamblının solisti olub. Aha, bəli. Və Gülşən rəqs qrupu yaratdı Elçin müəllim. Mən də yazıldım Elçin müəllimin yanına. Elə müəllimim oldu. Rəqsin sirrlərini mən Elçin müəllimdən öyrəndim. Bu gün rəqsə tələbat nə qədərdir? Varmı yəni ümumiyyətlə? Nadir bəy siz eşidək? Bəli, var, amma yəni nisbətən ötən illərə baxanda bir balaca zəifləyib, amma yenə də var. Yəni ötən illərə nisbətən nəyə görə zəif idi deyə düşünürsüz? Deyə bilmərəm, amma ki yəni nisbətən baxsan zəifləyib, amma yenə də var. Demirəm tələbat yoxdur. Əsasən də yəni milli rəqslərimiz, yəni bəlkə də mənim əsas sahəm milli rəqs olduğu üçün mənim o sahəmə tələbat var. Yəni bizim həmkarımız olan Hüseynin yəni əsasən Qafqaz rəqslərinə olduğu üçün, yəni ola bilər ki onun üçün tələbələr Qafqaz rəqslərinə daha meyllidir. Yəni mən özüm, yəni əsasən milliyə, yəni ritm, milli olan rəqs növümüzə üstünlük vermişəm. Deyək ki, mənim tələbələrim ona görə əksəri, yəni milli ritm istəyirlər məndən. Bir də bugünkü günümüzdə oğlan tələbələr daha çox yetişdirilir, nəinki qız tələbələr. Yəni belə deyək də, bizim özümüzdən belə sifariş olanda ki, yəni Gəncə şəhərində istər milli rəqs olsun, istər digər rəqs növləri olsun, yəni xanımlar tələb olanda biz çox çətinlik çəkirik. Mənim ad olaraq 4 bildiyim xanım var, başqa heç kimi tanımıram. Yəni biz neyinə məliyik ümumiyyətlə bu yöndə? Mən bəx vurğuladım Qəmər xanım. Hər rəqqas rəqqası axıra kimi gedə bilmir. Aha. Biz başlayanda çox rəqqasələrimiz var idi. Aha. Amma indi baxıram ki, uşaqlıqdan qalan elə biz 5 nəfərik. Bəli, həqiqətən də. Aha, buyurun. Var, mən də elə xanımın sözünə qüvvət. Həm də ki, bilirsiz necədir? Biraz da valideynlərin, Gəncə militantlığında biraz bu barədə problem yaşayırıq. Yəni valideynlərin, yəni cəmiyyətə biraz qızlarını buraxmamaqları, yəni ki bu toyda gedər oğlanların içində oynar. Elya xanım özü gözəl rəqs ifaçısı, yəni orada heç bir şey yoxdur. Yəni orada heç bir şey yoxdur. Yəni sadəcə bu bizim valideynlərimizdə psixoloji təsirdir. Ki yəni yox, mənim məsəl üçün qızım gedib oğlanların içində rəqs eləyəcək, toyda rəqs eləyəcək. Bunlar hər kəsin nə olub? Elya xanım eləyir. Amma məsələ, mən elə bilirdim ki bu fikir artıq ortadan götürülüb. Hələ də məncə götürülməyib. Elya xanım yəqin ki bunu təsdiqləyər ki hələ götürülməyib bu. Yəqin ki, inşallah 2020-ci ildə götürürlər. İnşallah, inşallah. Siz özünüz də dərs deyirsinizmi? Xeyr, vaxtımız olmadığı üçün. Vaxtımız çox olmadığı üçün. Çox işlərimiz var. Gəncə Dövlət Filarmoniyasında da işləyirik. Və fürsətdən istifadə edib biz öz iş yoldaşlarımızı da salamlayırıq, rəqqaslarımızı. Bayram münasibəti ilə təbrik edirik. Hamımızın bayramımız mübarək olsun. Həmişə gözəl günlərdə görüşək. Qeyd eləyəcəksinizmi bugünkü günü? Əlbəttə ki, indi biz sizdən efirdən çıxıb birbaşa gedirik işə. Harada qeyd eləyəcəksiniz, məkanı deyərsiniz, biz də gəlib sizi təbrik eləyərik. Sizin olaraq qalsın da. Sizi gəlib təbrik eləyərik. Biz balaca dostlarımızı da təbrik edirik. İstəyirəm ki, onların da fikirlərini eşidək, onların da təbriklərini eşidək və onları da təbrik eləyək. Onlara da sabahın xeyir olsun deyə. Xoş gəlmişsiniz. Adınız? Arif. Arif, necəsən? Yaxşıyam, sağ olun, necəsən? Çox sağ ol, şükür. Salamatçılıqdır. Arif, nə qədər vaxtdır rəqslə məşğul olursan? 4 il yaxındır. 4 ilə yaxındır. Hə? Bəli. Maşallah. Niyə məhz bu rəqs növünü seçdin? Bu rəqs növünü sevdim deyə, bu rəqs növünü sevdin. Yəni, daha çox bunu izləyirdin, görürdün, kimdəsə də həvəs olaraq yanaşdın, yoxsa necə? Hə? Həvəs olaraq yanaşdım. Hı-hı. Amma 4 ildə artıq məşğul olursan. Bəli. A, çox gözəl. Digər dostuna ötür mikrofon. Adınız? Qismət. Qismət, nə qədər vaxtdır rəqslə məşğul olursan? 3 il. 3 ildir, maşallah. Neçə yaşın var sənin? 12. 12 yaşın var. Yəni, rəqsə həvəs olaraq başladın, yoxsa istəyirsən ki, gələcəkdə böyük bir rəqqas olasan, hər kəs sənin adından danışsın. Həvəskar. Yəni, bu rəqs üzrə sənət seçmək istəmirsən. Sadəcə rəqsi bacarmaq istəyirsən. Hı? Çox gözəl. Digər dostunuza ötürüb mikrofonu. Niyə gülürsən? Hə, de görüm nəyə gülürsən. Sabahın xeyir olsun. Adın nədir? Aslan. Aslan. Maşallah. Aslan necəsən? Yaxşıyam. Aslan kimisən, hə? Neçə yaşın var? Hə? 11. 11 yaşın var. Heç 11 yaşında uşaq oxşamır bu Aslan. Hə? 11 yaşı var. Aslan nə qədər vaxtdır rəqslə məşğul olursan? 4 il yarım. 4 il yarımdır. Hə, çox gözəl. Niyə məhz bu rəqs növünü seçdin? Nə deyim? Hə? Niyə? Xoşuma gəlirdi. Nə xoşuna gəlir? Rəqs eləmək. Rəqs eləmək xoşuna gəlir. Özün istədin, yoxsa ailəniz istədi? Özüm. Özün istəmsən. Sənət olaraq bunu davam etdirəcəksənmi? Bəli. Hə, deyirsən ki, böyüyəndə mən rəqqas olacağım. Bəli. Çox gözəl, biz də sənə uğurlar arzu edirik. Digər dostuna ötür mikrofonu. Adın nədir? Sinan. Sinan? Hə.
Necəsən Sinan? Yaxşı. Neçə yaşın var? Sağ ol canım. Neçə yaşın? 8. 8 yaşım var. Görürsüz 11 yaş oldu, 8 yaş. Elə bil həm yaşıddılar. Bəli. Sinan, nə qədər vaxtı məşğul olursan? 4 il. 4 il. Neçə yaşından? Dedim, 4 yaşından təbii ki məşğul olursan da Sinan. Sinan, sənət olaraq seçmisən bu rəqsi, yoxsa həvəs böyüyəndə rəqqas olmaq istəyirsən? Hə. Və həvəs olaraq dedin axı. Həvəs olaraq. Həvəs olaraq. Bəs böyüyəndə kim olacaqsan? Hə? Rəqqas. Yenə rəqqas olacaqsan. Həvəs olaraq rəqqas olacaq. Keçir, digər dostumuzu eşidək. Adınız? Həsən. Həsən? Necəsən Həsən? Yaxşı. Rəqs eləmək xoşuna gəlir? Bəli. Neçə yaşın var? 10. 4? 10. 10. Hə, neçə yaşında məşğul olsan rəqslə? 7 yaşında. 7 yaşında. Kim istədi ki sən rəqs eləyəsən? Özüm. Özün istəmirsən. Bəli. Bəs niyə bu rəqs? Çox xoşuma gəlir. Çox xoşuna gəlir ona görə. Hə, bəs sənət olaraq seçmisən yoxsa? Sənət. Sənət olaraq, yəni böyüyəndə rəqqas olmaq istəyirsən. Bəli. Bəs digər dostlarımızdan kim başqa nə olmaq istəyir? Mikrofonu uzat zəhmət olmasa. Hamınız hal-hazırda rəqslə məşğulsuz. Məktəbi də yəqin ki, yaxşı oxuyursunuz, hə? Yaxşı oxuyursunuz. Bəs böyüyəndə kim olacaqsın? Peşə olaraq rəqqas olmaq istəyirəm. Aha. Elə bil ki, hə. Həvəsim olduğuna görə, həm də ki, bu işi yaxşı bacardığıma görə rəqqas olmaq böyüyəndə istəyirəm. Sən artıq əminsən ki, bu işi yaxşı bacarırsan. Bəli. Bunu sənə kim söylüyür tez-tez ki? Adın nədir, üzr istəyirəm? Rəvan. Rəvan, sənə kim deyir ki, sən bu işi daha yaxşı bacarırsan, böyüyəndə də rəqqas ol? Evdəkilərin. Evdəkilər? Bəli. Yəni rəqqas olmaq istəyirsən? Bəli. Başqa sənət seçməyəcəksən? Hə? Bilmirəm. Hələ ki bilmirsən. Bilsiz nəyə görə soruşuram? Ümumiyyətlə bugün bunların marağı rəqsədir də. Çox maraqlıdır ki, gələcəkdə bax bu hal-hazırda rəqs həvəsində olan gənclər kim olmaq istəyirlər? Digərinə ötür görüm mikrofon. Böyüyəndə kim olacaqsan? Polis. Hə? Polis. Polis olacaqsan. Hə. Necə polis olacaqsan? Yol polisi. Yol polisi. Məni saxlamaya, yaxşımı? Yaxşı, mən də vaxtı saxlamayım, çünki vaxt bizi gözləmir. Keçid alaq qısa fasiliyə, dərhal sonra davam eləyəcəyik. We'll be right back.
bir alqışlar. Hə, dostlar, çox gözəl rəqs elədiniz. Deməli, siz, bilmirəm, tamaşaçılar da ekran qarşısında izlədiyi zaman onların üz mimikaları da bir-birlərinə dedikləri sözdür, artıq çıxışı bir-birlərinə yönəldirlər. Bu balacamızda da mən nəyi hiss elədim? Rəqs elədiyi zaman həqiqətən də, yəni sanki rəqs eləmir də. Rəqs eləmir, öz keyfində, ab havasındadır. İstəyirəm, biraz onu danışdırım. Bax, sən indi götür mikrofonu. Adın nə idi sənin? Aslan. Hə, Aslan. Aslan, bəli. Rəqs eləyəndən sonra danışmaq çətindir, hə? Bəli. Çox çətindir. Sən indi de görüm. Bax, indi dostlarınla rəqs eləyəndə arada bir dənə sənin fərqini mən orada hiss elədim ki, sən onlara göstəriş verirsən. Bəli. Amma belə götürəndə hamısı özləri öz işini bilirlər. Bu nədən irəli gəlir ki? Hə? Oynayanda orada göstəriş vermək lazımdır ki, bunu eləmək lazımdır. Mən üzr istəyirəm, yəni rəhbər kimi onu seçmişəm. Yəni, aha, rəhbər kimi onu seçmişsiniz. İdarə eləyən Aslandır. Yəni uşaqları idarə eləyir, qrupu idarə eləyir. Amma çox gözəl idi. Alqışlar gəlsin bir daha da. Əlaraq mikrofonumuzu verirsən. Çox sağ ol, gedin. Gəlin elə Hüseyin, sizinlə davam eləyək. Bax, uşaqlara bu rəqsi öyrətmişsiniz, nə qədər müddət öyrətmişsiniz, neçə gününüzü alıb, ümumiyyətlə uşaqlarla işləmək çətin deyil ki. Açıqsa belə deyim, bunlar yəni çox dəcəl uşaqlardırlar. Çox dəcəldir. Çox dəcəldirlər. Bəli. Biz, belə deyim, zabitlər evində işləyirik, Gəncə Qarnizon zabitlər evinin rəqs ansamblında işləyirik. Yəni bizim tədbirlərimiz olur hərbi hissələrdə. Yəni bu uşaqlar döyüş bölgəsində olan, yəni bütün hərbi hissələrdə əsgərləri, yəni nə tədbirlər olur, bunlar hamısı ora gedirlər. Yəni biz yönləndiririk ora. Yəni bütün tədbirləri yəni yola verirlər. Yəni hamı da razı qalır. Elə hara gedirik, hansı tədbirə gedirik, yəni bütün əsgərlər yəni bunları görən kimi sevinir. Əhval ruhi artır. Aha, çox gözəl. Yəni belə. Nə qədərdir bu qrup artıq yaratmısınız? Hardasa belə deyim, 4 ildir rəqsdən məşğuldurlar. Artıq elə 3 il yarımdır yəni fəaliyyət göstərir. Qrup şəklində fəaliyyət göstərilir. Bəli, bəli. Yəni uşaqların arasında məsəl üçün çıxıb gedən olur, növbətisi yerinə gəlir. Yəni o zaman yox, da nə qədər olmasa çətinlik olar da öyrədənə qədər. Belə deyim sizə, bu uşaqlar yəni çıxmırlar. Əksinə, yəni bunlar kimi yerinə var uşaqlar. Sadəcə yəni belə deyim də tələbat az olduğuna görə, yəni ona görə mən onları çıxarda bilmirəm. Yəni bura məsələn efirə gəldik 5 nəfər kifayətləndirir. Yəni bunlar kimi daha yenə tələbələrim var. Bunun kimi oynayanlar var yenə. Neçə yaşından qəbul eləyirsiniz tələbələri? 5 yaşından. 5 yaşına. Ümumiyyətlə yəni neçə yaşından rəqsə gələ bilərlər ki? 5-6 arası. 5-6 arası. Bəli. Yəni o yaşdan artıq gəlib rəqs eləməyi öyrənə bilərlər. Bəli, bəli. Bəs hansı yaşa qədər? Yoxsa rəqsin yaşı yoxdur? Yaş fərq eləmir. Aha, çox gözəl. Nadir bəy, sizdə necə bəs? Yəni neçə yaşından qəbul edirsiniz? Eyni qaydada yoxsa? Mən də 5 yaşından qəbul edirəm, bəli. Bizim uşaqlar yəni bunlar da yəni təzə yaranıb qrupları, yəni elə bir böyümür müddət deyil. Bunlar yəni yığmadır. Yəni belə deyərdim, rəvandır, gəldi, arıq bir uşaq idi. Aha. Çıxdı getdi, kökəldi. Yəni burada demək olar, kökəlmək olmaz da, hə? Bəli, olmaz. Mütləq şəkildə. Əksəriyyəti yəni hamısı çıxıb təzdən qaydanlardır. Aha. Yəni gəliblər bir müddət ara verirlər. Bəs niyə belə edirlər ki? Yəni o bizdən yox, onu valideynlərindən soruşmaq lazımdır əsasən yəni. Valideynlər zəng eləsinlər 022-264-1212 telefon nömrəsinə. Bizim şikayətimiz var. Bu uşaqlar rəqs eləsin. Həqiqətən də rəqsi də çox gözəl bacarırlar. Övladlarımıza gəlin dəstək olaq. Onlar bizim gələcəyimizdir. Çox da gözəl balalardılar. Nadir bəy, bəs bundan savayı başqa qruplarınız da varmı? Əlbəttə ki, var. Qruplarınız var. Amma rəqs qrupu hələ deyil, amma yəni dərs keçdiyim qruplar var. Dərs keçdiniz. Oğlan uşaqları daha çoxdur, bəli, hə? Bəli, oğlan uşaqları daha. Bəs qızlar bəli, da var mı qrupunuzda? Var, var, bəli, var. Amma sadəcə qızlar azı təşkil edir. Mən özüm keçirəm, bəli, bəli. Aa, çox gözəl. Gözəl günlər. Yəni bu uşaqlar görürsüz Hüseyn bəy deyir ki, mənim uşaqlarım çox dəcəldilər. Onların başında aslan durursa %100 onlar dəcəllik eləyəcəklər. Bəli. Sizdə uşaqları bir araya gətirmək, rəqsi öyrətmək. Bizdə bəli, yəni belə deyərdim. Yəni ortada o ki, saçı uzunla bu həsrət biraz dəcəlimizdir, yəni əksər. Yəni dəcəllər budur. Yəni mən bunların Naftalan konsertinə, Mingəçə bir konsertinə apardım. Mən yolda yəni bizim dostumuzun maşını nə günə qoyduqlarını, orada nə inədiklərini mən gördüm. Çətindir ümumiyyətlə. Bəli, çətindir. Həqiqətən çətindir. Bir də ki, məsuliyyət tələb eləyir. Bunlarla yol çıxırsınız, gedirsiniz, uşaqları bəli, bəli, aparmaqdır, gətirməkdir, onların qeydinə qalmaqdır. Təbriz bəyinin hiç danışmırıq. Təbriz bəy, necəsiz? Elya xanım, Süleyman bəy, biz sizi burada gözləyirik. Birazdan çıxışınız olacaq. Birazdan olacaq çıxışınız, amma siz bizdə
dəvət etmək istəyirik bura. Amma nə gözəl geyinmişsiniz. Gəlin bir, gəlin, gəlin sizi görək. Bəli, gəlin. Hə, Təbriz bəy. Sizin də tələbələriniz varmı? Məndə tələbələr var idi, bəli. Sonra aha. Dərs keçmək. Bəs indi necə fəaliyyət göstərirsiniz? Ancaq rəqqas kimi. Ancaq rəqqas kimi. Haralarda daha çox çıxış eləyirsiniz? Bizim qruplardasınız, Zalatoy Rəqs qrupundadır. Yəni böylər arasında bu, da qrup var mı əlbəttə sizdə? Əlbəttə ki, biz Zalatoy Rəqs qrupuyuq. Sadəcə o kiçik Zalatoy Rəqs qruplardır bizdə. Bunlar kiçikdirlər. Biz böyük, sizin yəni, böyükləriniz də var. Bəli, bəli. Prosto bizim bir üzümüz yəni gəlmir bura. 200 üzümüz. Daha demək olar ki, yəni ləqəbi Tosudur, amma Məhərrəm dəsladır. Bir də Anar qardaşımız var. Buradan salamlayırıq onu da. Yəni onlar gəlməyiblər. Yəni tələbələrimiz çıxdı deyə məcburiyyət qarşısından çox olduqlarına görə gətirə bilmədik. Yəni qrupda bədii rəhbər, yəni Zalatoy Rəqs qrupun yaradıcısı mən olmuşam. Yəni Təbriz mənim yanımda necə? Yəni niyə bilirdi. Zalatoy bəs? Sadəcə biz ən birinci gənclər rəqs qrupu qoydum. Aha. Mən qoydum 2012-ci ildə. Gənclər rəqs qrupu elədim. Sonra bir müddət keçdi ilə demək olar gördüm gənclər rəqs qrupu var Bakıda. Gənclər rəqs qrupu var, sonra gördüm gəncdə var belə. Bir adı bir neçə qrup istifadə eləyə bilməz. Xeyr, eləyə bilməz. Yəni niyə? O pis. Yəni alınmır. Biz necə məsələn YouTube-da olsun, sosial şəbəkədə. Aha. Qarışıqlıq düşür. Ucu qarışıqlıq düşür. Bilmir hansı qrupdur. Güclü oynayan, zəif oynayan hamısı qarışır bir-birinə. Aha. Belə oturmuşdum dedim Zalatoy rəqs, qızıl rəqs qrupu. Zalatoy. Prosto rus adından prosto az mənası qızıl rəqs qrupu qoydum. 2012-ci ildən fəaliyyətə başladım. Yəni Təbriz mənim yanımda necə deyim? Yəni tələbə kim də deməzmi? Yəni mənim yanımda məşq eləyib bəzi nüansları öyrətmişəm Təbrizə. Amma belə bacarırdı. Bəzi nüansları öyrətdim, sonra da maşallah olsun gəldi. Bizim qrupda da elə çıxışını başladı. İnşallah da davam olar. İnşallah. Təbriz bəy, siz nə qədər vaxtdandır məşğul olursunuz dediniz rəqsə? Müəlliminiz olubmu ümumiyyətlə? Bəli. Kim öyrədirdi? Gəncə incə sənətdə Xaliq müəllim. Xaliq müəllim. Bəli, sonra Bakı Filarmoniyasında solist Ceyhun müəllim. Bəs rəqsləri daha çox kim qurur Nadir bəy? Əsasən rəqsləri o fikirdən asıldı. Yəni hər birimizin fikri önəmlidir. Nə olsun ki, yaradıcısı mənəm və rəhbər mənəm. Yəni hər birimizin yəni fikri mənim üçün önəmlidir. Bizim qrupun tək mən deməzdim, yəni həmkarlarım hamısı bunu təsdiqlər ki, hər birimizin fikri önəmlidir. Məsəl üçün görərik ki, mən bunu eləyirəm. Bunun fikri məndən daha üstündür. Yəni gözəl görünəcək. Əlbəttə ki, mən onun fikrini dəyərləndirəcəm, onu yaradacağam, onu edəcəm. Bəli. Sizdə necədir, Hüseyn? Mən belə deyim də, əsas mən bu gördüyünüz uşaqlarından işləyirəm, öz uşaqlarımla. Mən özüm qururam rəqsləri. Və bəzən olur ki, mən özüm bunlara bir dənə deyim ki, bir dənə özünüz hərəkət qoşun, bir dənə. 5 dəqiqə də vaxt verim, özü də vaxtla. Vaxt verəm, vaxtla ucə hazırdır rəqsləri. Özləri də hazırlaya bilirlər. Yəni artıq 4 ildir rəqslə məşğullar, bilirlər. Qafqazın bütün rəqslərini bilirlər, milli rəqslərimizi bilirlər, yəni hamısını bilirlər, bacarırlar. Çox gözəl. Süleyman, xoş gəldiniz. Necəsiz, nə gözəl geyinmisiniz, hazırlaşmışsınız. Elə xanımında xüsusilə üzündəki, yəni o necə ifadə edirsiniz, nə tərs söylürsünüz? Hansı rəqs növüdür bu? Bu ümumiyyətlə şərq rəqsidir. Aha. Şov xarakterli bir rəqsdir. Şərq. Ərəb rəqsidir, belə deyək. Çox adam ərəb deyəndə oriental sırf başa düşür. Bəli, niyə elə başa düşürük biz? Yəni oriental başqadır. Oriental yəni göbək rəqsi gedir. Aha. Amma şərq rəqs başqa bir rəqsdir. Bu şov xarakterli bir rəqsdir. Bu rəqsi kim qurub sizdə? Mən. Yenə mən. Elya tənbəllik eləyir, yoxsa burada daha fikirlər sizdən gəlir? Ümumiyyətlə bugün tələbat var mı? Tənbəllik eləyir örgənəndə. Örgənəndə məni qocaldır Qəmər xanım. Mən buna rəqs örgədənə kimi özüm. Yaşından əvvəl bu Süleyman niyə qocalıb Elya? Hamısı sənin günahındır. Və mən bilirəm ki, bu istedadlı bir qadındır. İstedadlı bir rəqqasədir. Peşəkardır. Bu gecə tezi o hərəkəti mənə təhvil verəsidir təmiz şəkildə. No, məni belə deyir də, yaxşı mənada əl çəkmirsən mənə o hərəkəti sənə verənə qədər. Bəli. Sonra da o hərəkəti mənə təhvil verməlidir. Axırda da deməli ki, buyur, zövq al. Bugün belə rəqslərə tələbat varmı? Bəli, var. Əlbəttə ki, var. Ən çox bizim məhz bəyəx Latin Amerika rəqsi if elədiyimiz samba rəqsini tələbat var. Ərəb rəqsimizə tələbat var. Başqa bir ərəb rəqsimiz var, ona tələbat var. Ümumiyyətlə, rəqsin yaşı varmı ki? Bayaqları sizinlə danışdıq, mən istəyərdim ki, sizin də fikrinizi öyrənək. Yəni, deyirlər ki, 5-6 yaşından artıq başlamaq olar da, 5-6 yaşından. Amma bir də həddi varmı ki, hansı yaşa qədər? Xeyr, başlamaq həddi var, qurtarmaq həddi yoxdur. Deməli, telefon xəttində deyir, təcili tamaşaçımız var. Gəlin, eşidək tamaşaçımızın fikrini. Alo!
Bəli. Salam. Salam. Kiminlə danışırıq? Mən Zeynubov Fərmanım Fərmanoğlu. Qastana şəhərinə, Rusiya Federasiyası. Kiminsə babasıdır, Rusiyadan, Rusiyadan. Qismətim babasıyam orada. Hüseyin müəllimin tələbəsi. Çox gözəl, qismətim babası. Necəsiz, xoş eşitdik biz sizi. Buyurun, eşidirik sizi. Nə söyləmək istəyirsiniz? Mən sizin, bizi Çəpər televiziyasına böyük minnətdarlıq bildirəm. Və xanımın apardığı verilişi də bəyənirəm. Çox gözəl. Yaxşı ki, belə verilişlərimiz efirə çıxır. Belə gözəl xanımlar belə verilişlər aparırlar. Təşəkkür edirik, çox sağ olun. Və o üçün minnətdaram bütün bu yoldaşlara, işlək eləyənlərə, rəqs eləyənlərə. Çox sağ olun. Hamıya, elə siz əməkdaşlara da ki, belə əziyyət çəkirsiniz. Belə verişlər hazırlayırsınız. Çox sağ olun. Çox sağ olun, çox təşəkkürümüzü. Bəyəndiniz mi nəvənizin rəqsini? Mən həmişə baxıram, həmişə bəyənirəm. Bəli, sağ olsun. Dəstəkləyirsiniz həmdən. Bəli, bəli, dəstəkləyirik həmişə, kömək edirik. Babaya salam. Hayanlısına müvəffəqiyyətlər arzu edirəm. Çox sağ olun. Uşaqlar da sizi salamlayır, təşəkkürümüzü bildirir. Çox sağ olun. Dəyərli vaxtınızı ayırıb, nəvəsi üçün zəng elədi. Həm də sizə təşəkkür edirəm. Müəllimə də öz minnətdarlığımı bildirərdim ki, çox sağ olsun ki, elə tələbələr hazırlayır. Sağ olun, çox sağ olun. Çox sağ olun, çox təşəkkürümüzü bildiririk. Hə, bir də gördünüz, sizin də babanız zəng elədi, nənəniz zəng elədi, atanız zəng elədi. Hə, uşaqlar? Bura gəldiyinizi evdən hamı bilir də yəqin ki. Ümumiyyətlə, dostlarınıza, sinif yoldaşlarınıza, nə bilim, qonşularınıza kimə söylədiniz? Hə, deyən görək. Bəli. Bu mənim sinif yoldaşımdır. Sinif yoldaşısınız siz, nə gözəl. Hə, gələndə də hamıya dediniz ki, biz gedirik Kəpəz televiziyasına, biz orada rəqs eləyəcəyik. Və dediniz mi ki, əgər bilirdilərmi, yoxsa yox, bugün sizin gününüzdür, hə? Bayramınızdır. Bilirdilər sinif yoldaşlarınız? Bilirdilər. Bilmirdi. Bugün burada bildilər. Bugün onları bəs gətirəndə siz demədiniz ki, bugün sizin bayramınızdır. Mən səhv eləmirəmsə, dünən dedim də sizə demişdim. Təxminə, yəqin dəcəl adamlar da zaldır. Hə, onlar da dəcəl adamlardılar. Gəlin, biraz rəqsin tarixindən danışaq. Bayaqları Süleyman dedi, o vaxtlar, yəni rəqs necə başladı məsələn, ki, yəni xanımların rəqsi tamam başqaydı, kişilərin rəqsi tamam başqaydı. Rəqsin tarixindən nə deyərsiniz? Keçmişimizə çox güman ki, nəzər salmışsınız. Bizim keçmiş rəqslərdən bizə qalanlar var. O vaxtdan bu vaxta nələr dəyişib? Bəlkə bizim qədimə rəqsimiz, nazələmə rəqsi, uzun dərə rəqsi, tərəkəmə rəqsi. Yəni, bunlar hamısı bizim qədimə rəqslərimizdə. O rəqslərlə bu rəqslərin, bugünkü günümüzdəki rəqslərin fərqi nədədir, necə görürsünüz? Fərqi çoxdur, həqiqətən çoxdur. Nədə görürsünüz? Və xanım Süleyman vurğuladı həmkarım. Yəni dedi ki, həqiqətən onda qadın oğlana naz eləyir və digər nüanslar var. Amma indiki, məsəl üçün, milli rəqslərin xoreografiyasında baxırıq ki, yəni əvvəlki dəyərlər yoxdur. Əvvəlki kimi yoxdur. Məncə, Süleyman da bunu təsdiqləyər ki, əvvəlki kimi onun indiki, məsəl üçün, müasir milli rəqslərimizdə yoxdur onlar. O köhnədə qaldı. Onlar hamısı köhnədə, köhnə rəqslərimizdə qaldı. İndi yeni çıxan milli rəqslərimizdə, yəni mahnılarda, yəni o köhnə nüansları tapmaq olmur. Kifayətlənmək olmur onlarla. Mən istəyərdim ki, Elia, belə çox narahat deyilsən ki, bəlkə sizin rəqsinizi verək, istəyirsiniz. Rəqslərini etsinlər, daha sonra davam eləyək. Buyursunlar. Mən sizə mani oluramsa, qalxım ayağa, buyurun. Belediye, belediye,
Alqışlar, gözəl, əla rəqs idi. Buyurun, əyləşin, təşəkkürümüzü bildirik, çox sağ olun. Davam eləyək dostlar, əlbəttə ki, bugün sizin gününüzdür. Bir daha biz sizi təbrik edirik. Gözəl bir çıxış idi, əla bir rəqs idi. Həmçinin də digər dostlarımızın da. Hüseyin, bugün sənin öz rəqsində görəcəyikmi biz? Adətən, bəli, həmişə sənin toylarda, məclislərdə iştirakını görmüşəm, özüm də çox bəyənirəm. İndi sizlərin də rəqsinizi çox görmüşəm, amma digər dostları görməmişəm. İnşallah qismət olar bir gündə sizi və həmçinin bugün Nadir bəyin rəqsini burada biz görəcəyik. Ki, Hüseynin rəqsini də çox bəyənirəm mən, həqiqətən. Bir gündə olmuşdu, çəkiliş etmişdim. O qədər müraciətlər olunur ki, müəllim, amma mən bilmirdim sən müəllim kimi fəaliyyət göstərdiyini. Bugün burada iştirakınla artıq bildim. Bundan sonra təbii ki, yönəldəcəyik hər birinizə. Mən bu arada təşəkkürlərimi bildirmək istəyirəm, əgər icazə verirsinizsə. Təşəkkürlərimi bildirirəm Xarı Bülbül Gül mağazasına. Xarı Bülbül Gül mağazası, gördüyünüz kimi efirimizin dekorasiyası onlara məxsusdur. Biz onlara təşəkkürümüzü bildiririk. Xarı Bülbül Gül mağazasının işi bununla bitmir. İstər toy məkanlarını, istər evinizi, istər ad günlərinizi, ümumiyyətlə özəl günlərinizdə gözəl dekorları görmək istəyirsinizsə, o zaman mütləq şəkildə Xarı Bülbül Gül mağazası ilə əlaqə saxlaya bilərsiniz. Xüsusilə də təbii güllər, çiçəkləri əldə edə bilərsiniz. Çatdırılma özlərində də var həmçinin. Telefon nömrələrini isə mən söyləyirəm sizə. 070 560 21 21, 055 266 27 77 və 022 266 66 62 telefon nömrəsi ixtiyarınızdadır. Xarı Bülbül Gül mağazası. Çox sağ olun. Ünvan isə Gəncə şəhəri Şeyh Bahəddin küçəsi 35. Təşəkkürümüzü bildiririk. Və digər təşəkkürümü isə bildirmək istəyirəm ki, T-Qrup Dekora bilirsiniz, işıqlandırılma mütləq şəkildə olmalıdır və gözəl olmalıdır. Bu şəraiti isə bizə yaradıb T-Qrup Dekor. Onların telefon nömrəsini xatırladım. 050 550 99 99 055 799 15 15 070 737 99 və 88. Ünvan isə Gəncə şəhəri Yeni Gəncə Nəhəngdaş Ticarət Mərkəzinin yanı və əlbəttə ki, siz də istənilən məkanın işıqlandırılmasını və dekorlarını istəyirsinizsə, o zaman T-Qrup Dekora əlaqə saxlaya bilərsiniz. Onlar gəlib sizin üçün gözəl işlərini ərsiyə gətirə bilərlər. Və həmçinin mən təşəkkürümü bildirmək istəyirəm. Gördüyünüz kimi bu gözəl libasıma, təbii ki, bu libası isə mən əldə etmişəm. Dəbli libas mağazasından dostlara təşəkkürümü bildirirəm, kollektivə təşəkkürümü bildirirəm. Çox gözəl və güləriz kollektiviniz var, çox sağ olsunlar xanımlarımız da xüsusilə. Dəbli libas mağazası yerləşir Nizami küçəsində. Nizami küçəsində iki mağazamız var. İkisində də bir-birindən fərqli geyimlərimiz var. Əldə eləyə bilərsiniz. Artıq elə bir fəsil gəlib ki, bir-birindən şıq və rəngarəng libasları əldə etmək üçün məkan axtarırıq. Ən gözəl məkan da mən deyərdim ki, elə Dəbli Libas mağazasıdır. Çox sağ olun, çox təşəkkürümü bildirirəm. Və biz isə keçid alacaq qısa fasiliyə. Bugün Ümumdünya rəqs günüdür. Ona görə də bizim dəyərli dostlarımız səhnəmizdə öz iştiraklarını edirlər. Onlara da böyük təşəkkürümüzü bildiririk. Ekran qarşısında əyləşən rəqs aləmində olan bütün hər kəsin bu gözəl gününü təbrik edirik. Keçid alırıq qısa fasiliyə. Dərhal sonra davam eləyəcəyik. Qısa fasilədən dərhal sonra verilişimiz davam edir. Ekran qarşısında əyləşən tamaşaçılar, yeni bizi izləməyə başlayanlar, sabahınız xeyir olsun, gününüz xoş keçsin. Bugün Ümumdünya rəqs günüdür və ona görə də bizim dəyərli dostlarımız studiyamızdadır. Və hal-hazırda Süleyman bəy və Elya xanım birazdan şəhər tədbiri var ki, onlar hazırlaşırlar tədbirə getməyə. Biz onlara icazə veririk. Amma getməmişdən öncə istəyirik ki, bir qədər etdiyiniz bu rəqs haqda məlumat verəsiniz. Yenə geyimlərdə burada kimin fikirləri irəli sürülüb. Yenə Süleyman deyəcək, hə, bəli, hər şeyi mən hazırlamışam. Elə dinən ki, bir şey də mən eləmişəm də, xahiş edirəm. Buyur. Hər doğrudan da dizayn oturur, fikirləşirik, amma bütün ideyaların hamısı Süleyman bəyə məhsusdur. Baxın, bir neçə rəqs növü göstərdiniz. İkinci rəqs növüydü daha doğrusu. Ümumiyyətlə, çətin deyil ki, hər bir rəqs növünü yəni, bacarmaq. Qabiliyyət ona nə qədər çatır? Çox çətindir. Yəni, həm milli rəqs edirsiniz, həm şərq rəqsi etdiniz. Ondan öncə bir
bəli, başqa bir rəqs etdiniz. Yəni bunları bacarmaq üçün hansı keyfiyyətlər olmalıdır mütləq şəkildə? Səhnəni, peşəkarlıq. Yenə peşəkarlıq. Həm səhnəni sevməlisən, səhnə də səni sevməlidir. Hı-hı. Əgər səhnə rəqqası sevmədisə də, hı-hı, ondan heç vaxt rəqqası olmayacaqdır. Demək ki, onda səhnə sizi sevir. Bəs nə? Ona görə siz də bu sənətə davam edirsiniz. Bəli. Və elə bir fikriniz varmı ki, gələcəkdə özünüzün məktəbiniz olsun? Bəs nə? İnşallah. Nə vaxt biraz inşallah? Da yaşdaşaq. Biraz da yaşdaşaq. Bəs onda çətin olmayacaq tələbələrlə işləmək? Ümumiyyətlə, uşaqlarla işləmək çox çətindir. Nadir bəy də, Hüseyn bəy də vurğuluyurlar. Balaca yəni uşaqlarla işləmək çətindir. Ona hı-hı biraz səbir lazımdır. Bəlkə də Nadir mənlə razılaşar. Əlbəttə, çünki uşaqların ağzından oynamaq çox çətindir. Hı-hı. Amma böyüklərlə işləmək elə də çətin deyil. Hı-hı. Tək-tək rəqs etmirsiniz? Edirik. Yəni ki, o rəqsini, məsəl üçün, belə bir çıxışınızı istəyirlər, amma tək istəyirlər. Tək alınmır. Aha. Bəli. Yəni biz istəyirlərsə biz artıq mübarək rəqs qrupu kimi tanınmışıq Qəmər xanım. Məsəl üçün bir dənə elan istəyirlərsə elə mənsiz getmir. Və yaxud da bir dənə mən istəyirlərsə mən bunsuz getmir. Yəni mən bunu niyə söylədim? Yəni, çünki bir dəfə rastlaşmışam belə bir məsələ ilə. Sizə müraciət etmişəm. Tək elanı istəmişdilər. Amma dedi ki, mütləq şəkildə Süleyman bəy ilə olmalıdır. Çünki rəqslərinizi bərabər qurursunuz ona görə. Quruluşu artıq kimizə məxsusdur. Mən olmasam elə rəqsdə, quruluşda alınmayacaq, elə olmasa mən də alınmayacaqdır. Belə yəni qrup şəklində çıxış eləmək sizin üçün çətin deyil ki, daha çox onlarla danışam, çünki onları yola salacaq biz. Əslində bizim sonra üçün rahatdır. Sonra sizinlə davam eləyəcəyik. Aha. Rahatdır bizim üçün, artıq bizim üçün çətin günlər arxada qaldı Qəmər xanım. Biz o qədər əziyyətli yollarla gəldik, çıxdıq. Aha. O qədər əziyyətli yollar deyəndə nəyi nəzərdə tutursunuz ki? Yəni belə yəni, deyək də. Qarşınızı kəsənlər mi oldu? Bəs nə, bəs nə, bağlılıqla bizə nələr eləyən oldu, bizim yolumuzu bağlayan oldu, bizə şər böhtan atan da oldu, bizi pislik eləyənlər də oldu, hətta bizi o dərəcəyə gətirdilər, çıxdılar ki, bizi dövlət tədbirinə buraxmaq istəmirdilər. Aha, amma bugün tədbirlərimizdə ən öndə gördüyümüz qruplardan biri və biri sizsiniz. Bacarmadılar. Çünki niyə bizim bacarmadılar elə, neyin ediniz ki? Bir olduq və bizim arxamızda Allah durdu. Bəli, Allah bizim bu qəlbimizə görə yolumuzu açıq elədi. Əlbəttə sizə, ki, sənətimizə də. Bəli, uğurlar arzu edirik və bir gün gözləyirik ki, Elya və Süleyman cütlüyü deyəcək, rəqs məktəbi açırıq, gəlin İnşallah bu tədbirdə çıxış eləyin. Biz də, bu ekskluziv xəbəri də məhz sizin efirdə biz səsləndirəcəyik. Bəs ekskluziv olaraq biri onu da deyin görək, nəsə bir yeni rəqs varmı sizdən ki, hazırlaşırsınız? Bəli, yeni rəqsimiz var. İspan rəqsidir. Aha. Qarışıq rəqsidir. Sırf İspan rəqsi, gözəl bir rəqsdir. Möhtəşəm. İnşallah gələcəkdə ekskluziv olaraq məhz Çəpəz kanalında. Daha çox sizi hansı rəqs növü üçün çağırırlar dəvət eləyəndə harasa? Milli rəqs də olur, estrada rəqs də olur. Bizim öz repertuarımız var deyən, bizim öz dəstə xəttimiz var olduğu üçün. Bugün maşaplar yaranıb mahnılarda ki, bunu rəqslərdə də biz ara sıra, yəni görürük mü desəm, səhv eləmirəmsə görməmişəm. Yoxsa var? Var, var. Bəli, Bakıda dostlarımız var. Yəni çox istəyərdim ki, siz də elə bir nə isə yaradasız. Hə? Biz elə şablonlu şeylər heç vaxt biz yaradırıq. Amma fərqlilik, siz öz fərqliliyinizi qoyacaq. Bizim öz repertuarımız biz elə fərqliyik. Bizim bu fərqliliyimiz bizə bəsdir, kifayətdir. Biz nə kimisə bəs nə vaxta qədər rəqs eləyəcəksiniz düşünürsünüz? Nə qədər ki nəfəs alırıq, nə qədər ki sağıq, nə qədər ki gücümüz, taqətimiz var, o qədər ki rəqs eləyəcəyik. Çox gözəl. Təşəkkürümü bildirirəm, çox sağ olun. Sağ olun. Siz indi hara gedirsiniz? Biz indi iş yerimizə gedirik, bizim Kürşün, nə, bizim səfərimiz var. Aha. Vladikavkaz şəhərinə. Aha, bizim səfərimiz var, bizim güclü məşqlərimiz gedir. Nə ilə bağlı gedirsiniz, nə tədbirdir ki belə? Azərbaycan Mədəniyyət Günlərini də belə təmsil edirik. Bayıskada sırf Gəncə Filarmoniyası göndərilir ora. Aha. Biz də orada məşqlər getdiyi üçün biz orada olmalıyıq. Biz orada lazımıq. Ona görə biz dedik ki, son sualımı da verim. Baxın, biz bir məclisə gedəndə bir az oynayırıq, bir mahnı oynayırıq, iki mahnı oynayırıq, üçüncüdə yoruluruq. Yorulmursunuz? Mənim ürəyimə yatan mahnı olsa saatlarla durmam, oynayım, heç vaxt yorulmaram. Mən əksinə, rəqs mənim gücümdür, rəqs mənim arzumdur. Rəqs mənim həyat tərzimdir. Rəqssiz mən bəlkə də yaşaya bilmərəm mən. Bəs belə həmişə sizi görmüşük, ancaq qrup şəklində rəqslərinizi. Yəni tutaq ki, hər hansı bir məclisə gedirsiniz, gedəndə də belə rəqs eləyirsiniz, yoxsa artıq ondan çıxırsınız, ürəyiniz necə rəqs istəyir? Yox, əlbəttə ki, məclisə gedəndə özümüz qonaq qismində olanda biz
Aha, detar oynamaq. Belə deyək, prize voleybolla oynayırıq da. Çox gözəl. Təşəkkürümü bildirirəm. Çox sağ olun. Sizə təşəkkürümüzü bildiririk. Biz sizi yola salırıq. Sizə uğurlar arzu edirik. Bugün sizin bayramınızdır. Sizi təbrik edirik. İnşallah səsiniz hər zaman ucalardan gəlsin. Çox sağ olun. Biz də sizə təşəkkür edirik. Kanal rəhbəri qarşılıqlı. Bizi dəvət elədiyiniz üçün minnətdarıq. Və bütün rəqqasları bir daha bayramımızı təbrik edirik. Çox sağ olun. Heçə belə gözəl bayramlara çıxaq. Biz de sizi... Sənət dostlarımıza da uğurlar arzuluyoruz. Sağ olun, çox sağ olun. Gələcək nailiyyətlərində uğurlar arzuluyoruz. Gözəl bizim rəqqaslarımız yetişirlər, bəli. Bəli, çox gözəl. Onları da təbrik edirik və bizi bağışlayardınız, biz gedərdik. Təşəkkür edirik. Mən də son olaraq söyləyirəm ki, indi burada başqa-başqa qrup şəklində fəaliyyət göstərirsiniz. Bu dostluqlar davamlı olsun. İnsan bir-birinə nə qədər ki dəstək olur, o qədər də həyat fəaliyyəti və uğuru bol olur. Biz de sizə uğurlar arzu edirik. Dostlar ətrafında. Buyura bilərsiniz və telefon xəttində söylədilər ki, tamaşaçımız var. Tamaşaçımızın səsini eşidək. Alo. Alo. Bəli. Salam əleyküm. Sabahınız xeyir olsun. Kiminlə danışıram? Sabah vaxtınız xeyir olsun. Amilin valideynizi, dəzəl deyilən uşağın valideyniyə. Hansı uşağın? Saçı uzun. Saçı uzun. Aha. Oğlanın adı nədir? Amil. Amil. Amin. Hamınızı salamlayıram. Sağ olun, xoş eşitdik sizi. Gəlin Amil bəyin anası ilə həm söhbət olaq. Bu uşağın rəqsə getməsinin səbəbkarı kim oldu? Düzünü desəm, mən zəng elədim, təşəkkür edirəm Nadir müəllimə. Bizim uşaqlarımızın rəqsə həvəsi demək olar ki, oyadıb. Mənim böyük oğlumun 18 yaşı var, Azər. O da Nadir müəllimin tələbəsi olub, çox gözəl oynayır, sağ olsun. Təşəkkür edirik. Çox sağ olun. Ondan sonra da Amildə həvəs oyandı. Aha. Bizim uşaqlarımızın üstündə əziyyəti çox böyükdür. Minnətdaram. Sağ olun, çox sağ olun. Maması. Bəli. Bax, burada müəllim şikayət edir ki, çox dəcəldilər. Evdə də dəcəldi. Evimizin son beşiyi də o bizim. Aa, demək onu ərkəsöyün böyüdürlər, ona görə də elədim. Bəs övladınızın, yəni sənət olaraq bu peşəni seçməsini istəyərsinizmi? İstəyərəm. Mən uşağımın həvəsi demək olar ki, mədəniyyətədir. Həmişə deyim, amma mən mədəniyyət işçisi olacağım. İstəyirəm, uşaqlarımı oynayan direktor olam. Aha. Nəsə demək istəyirsən anana? Hə? Gələndə sənə nə hazırlasın? Yemək pişirsin? Nə bişirib sual verək? Təşəkkürümü bildirirəm. Çox sağ olun. İlhamə xanım idi, səhv eləmirəmsə bizimlə danışan. Təşəkkürümüzü bildirir. Çox sağ olun. Təşəkkür edirik. Sağ olun. Amil, danış görək evdə sənə dəstək olan kimdir rəqsinlə bağlı? Ata yoxsa, ana yoxsa, qardaşın yoxsa kim? Ən çox qardaşın istəyir. Yəni, evdə rəqs eləyirsiniz mi qardaşınla? O da səni öyrədir? Öyrətmir? Niyə? Axı rəqsi bilir axı. Hə? Ha, deyir ki, Amilin səsi eşidilmir. Mikrofon bağlamışsınız, eləmi? Bax, dəcəllikdir. Bir yerdə dayanmırlar, mikrofonu bağladı. Amir, təzdən başlayaq. Evdə qardaşın da öyrədir sənə? Bəli. Öyrədir. Amma bəzən deyirsən ki, hərəkətlərim yanlış olanda deyir ki, səhv oynayırsan. Bəli. İkisi də sizin tələbəniz bəli, olur. Bəli, ikisi də mənim tələbəm. Qardaşı çox mükəmməl şəkildə oynayır. Hı-hı. Yəni, saç düzümü, boy, puxun, yəni, bəlkə də biraz o sadəcə sarı formada çox insan bizə oxşadır. Hı-hı. Yəni, əksər insan neçə dəfə olub ki, deyiblər ki, yəni siz... Hı-hı. Qardaşsız və ya deyib ki, elə bir səhv də olub ki, yəni mən elə bir ki, Azərsən demişəm, ay yox, nadir, məsələ, ona da elə. Yəni elə bir şeylər olub, yəni çox adam oxşadır bizə onu. Bəs sizi narahat eləmir səhv salmaqları? Yox, niyə ki? Bəzən insan var ki, bir-birinə bənzədəndə deyir ki, yox, ey, yəni mən nəyə görə ki, məsələ oxşadır? Yox, gözəl insandır, gözəl ailənin uşağıdır, yəni maşallah olsun, yəni tərbiyəli, qanacaqlı, bizi arada görür, yəni mərifətlə, qanacaqla, yəni ailələrinə də böyük hörmətim var həqiqətən. Yəni, heç bir narahatçılıq yoxdur mənim üçün. Çox gözəl. İndi bu uşaqlarla siz neçə il müddətində işləyəcəksiniz, nə qədər öyrədəcəksiniz? İnşallah, yəni o valideyndən çox şey asılı, o bizdən yox, yəni əsasən valideyndən asılı. Çünki valideyn nə qədər gətirsə, bizim nə qədər taqətimiz var, o qədər də öyrətməyə hazırıq biz. Yəni mən də istəyərdim ki, bunların qrupları dayanmasın, irəliləsin. Yəni mən də onu istəyərəm. Yəni baxıram ki, valideynlərdə biraz məsuliyyətsiz çox olur həqiqətən. Yəni belə valideynlər sözümdən inciməsin. Mən də bir müəllim olaraq istəyərdim ki, mənim tələbələrim irəli, tək mən yox, həmkarımın, həmkarlarımın da istəyərəm tələbələri həmişə irəlidə olsun. Biz Gəncə Basar əhli olaraq istəyərəm ki, həmişə irəlidə olaq. Yəni tək biz yox Azərbaycan, amma nəyə görə də ki, Azərbaycan Bakıda bir sözdə iz buraxmaq istəyirsiniz mi bu həyatda? Bəli, Gəncə şəhərində ad qoyub getmək istəyirsiniz. Gözəl bir ad istəyirəm ki, məndən sonra gələn davamçılarım da həmişə irəlidə olsunlar, irəli getsinlər. Yəni
mən özüm-özümü dəyərləndirmək istəməzdim, kənardan istəyərdim məni dəyərləndirsinlər, hı-hı, həqiqətən. Bəli, dəyər olmasa da bugün siz bu studiyada qonaq olmazdınız. Sağ olun, çox sağ olun. Demək ki, artıq sizin bir dəyəriniz var ki, onu da bilən insanlar var. Uşaqlarla qrup şəklində işləyirsiniz, yəni fərdi də... Bəli, fərdi də fəaliyyət göstərir, bəli. Burada ancaq onların rəqsi ritmi gedir də. Bəli, milli ritm, bəli. Milli Avar, ritm gedir, bəli, aha. Milli, millinin bir növ olan ritmdir də, belə deyək. Amma yəni, rəvandır, yəni avardan mükəmməl bilir, yəni yaxşıdır. Rəvan ki, niyə kökəli bəsləyirsiniz? Rəvan bir ara yəni məsuliyyətsiz yanaşdı. Amma yaraşır ona. Rəqsdən çıxdı. Yəni, sonradan gəldi, gördüm ki, yəni haradasa bir balaca sürət tempində, yəni geriləmə var. O da artıq onun narahat eləməyə başlayır. Rəvan, bax, görsən müəllimin nə deyir? Mikrofon açıqdır mı? Bağlayırsınız orada. Qaldır yuxarı. Ay, sağ ol. Yuxarı, yuxarı. Hə, müəllimin deyir ki, arada çıxdı, getdi, Rəvan kökəldi, qayıtdı, gəldi. Düzü. Oldu elə. Bəli. Bəs sən bilirsən ki, sən rəqs edirsən, mütləq şəkildə onun yaxşı bir rejimi olmalıdır da. Yəni, yeməyinə fikir verməlidir. Niyə fikir vermədin? Bilmədim. Bir vaxtlar bıraxdım, 5 ay. Aha. Ondan sonra bir də qayıtdım. Aha. Sənə çətinlik eləyir mi ümumiyyətlə? Bax, əvvəlcə çox güman ki, formasında olubdu, amma indi yəni kilosunda fərq var da, indi 1 kilo da olsa, 2 kilo da olsa, o onun rəqsinə maneçilik törədir mi sənə? Az. Az törədir. Yəni, boynunu almaz axı. Yəni, kök olmağın nəyi pisdir ki? Onda rəqs etmək çətinləşir. Əlbəttə ki, çətinləşir. Ayağın sürəti itir, qamət itir, yəni fiziki cəhətdən də olsa bir balaca jündi. Piq atları istərsimiz imkan vermir artıq. Bəs onların gündəlik onda belə çıxır ki, mütləq şəkildə bir yemək menüsü olmalıdır. Yo, yemək menüsü deməzdim, valla bizim özümüzdən tapsaq yeyirik. O söhbəti o. Əsas odur ki, yəni belə deyim, rəqslə daimi məşğul olmalılar ki, yəni ən azından kökəlməsinlər. Amma yəni, rəqslə məşğul qalsınlar. Olmaq belə çıxdı ki, həm bir növ sağlamlıqdır. Bəli, sağlamlıqdır. Belə çıxdı, yox belədir əslində. Əslində idmandır, bəli. Hə, idmandır. Həmçinindəki, yəni qamət düz olur söylüyürsüz. Bəli, bəli. İnsan duruşu, oturuşu, ümumiyyətlə yəni özgüvən də artır rəqs etdiyi zaman. Sözünüzü kəsirəm. Buyurun, buyurun, xoşdur. Olur müraciət eləyirlər ki, uşağın belində əyrilik var, nə bilim, qamət əyrilik var. Yəni, müraciət eləyirlər, həkimlər də məsləhət görür ki, rəqslə məşğul olsun. Bir də çox maraqlıdır ki, yəni əl hərəkətləri, ayaq hərəkətləri tamamilə ayrıdır da. Yəni, uşaqların daha çox çətinlik çəkdiyi əl hərəkətlərindədir, yoxsa ayaq hərəkətlərindədir? Əsasən, ayaq hərəkətlərini öyrədəndən sonra əl hərəkətlərini öyrətmək bir də çətinlik törədir. Bir də görürsünüz, ayağı oynayır, əli yadından çıxır. O insanda, əlindən eyni vaxtda olmalıdır. Çünki mexaniki təsir olmalıdır. Psixoloji insana təsir elinə qədər o bizə çətinlik törədir. Bəli, uşağa deyirsən, solundan sağa qalxmalıdır, sağından sol, solundan solu qalır. Çünki insan beynindəki sistem elə yaradılıb ki, solundan sol. Sağından solu öyrədənə qədər bizə bir də çətinlik törədir. Amma sonradan şükür düzəlir. Bir də görürsünüz, toylarda rast gəlirik ki, kimsə mahnı gedir. Oynayır, amma elə oynayır ki, can dərdi. Belə bir söz var da. Soruşanda ki, ay xanım, ay bəy, niyə oynamırsan? Məsəl üçün, niyə nedir? İşte, sümüyümə düşmədi. Bu sümüyümə düşmək nə deməkdir? Var, düz deyir. Olur, məsəl üçün, biz toylara gedirik. Deyir, elə mahnı olmalıdır ki, yəni sümüyüm belə oynamalıdır. Biz özümüz toylara gedirik, canlı ansamblla, məsəl üçün. Muskantlar var ki, yəni biz istədiyimiz tempi vura bilmir. Yəni, biz hərəkət eləyirik, biz başqa hərəkət eləyirik, o başqa atak eləyir. Amma bir də üzr istəyirəm, nağara ifaçısı ilə sizin əsas aranızda bir nağara dil var. Bəli. Ki, yəni orada nə isə işarə eləyirsiniz, nə işarə eləyirsiniz, nə göstərirsiniz? Yəni, ayaq hərəkətlərdir, məsəl üçün 4 stop, yəni 4 tak vurduğun 5-ci stopdur. Yəni, 4 dəfə ritm ayağı hərəkət elədik, 5-ci stop, nağara dayanmalıdır, bizdən bir də başlamalıdır. Məsəl üçün, mənim indi özümə məxsus deyil, o yəni Fariz Xəlilovundur, yəni xoreoqrafiyanda ürək döyüncüsü hərəkətim var. Aha. Yəni o Fariz Xəlilov aytdı. Məsələn, onu da bilirlər. Ki, məsələn, oradan qatar ritmi. Aha. Bu narda tatap tatap belə bir ritmdir. Onu da ürək döyüncüsüdür. Amma özümə məxsus olan maşın xodlama hərəkəti var. Aha. Hə, onu da məşq eləmişik, bilirlər. Hə, çox, yəni əksər bu dəqiqə Gəncə Basar əhli, yəni nağaraçıları bilir. Yəni maşın xodlama da hamısı bilirlər ki, mən nə eləmək istəyirəm. Yəni nağaraçılarla belə. Amma elə də nağaraçı var ki, məsəl üçün bizlə həqiqətən yola getmir. Yəni deyirik ki, yəni ritm vur. Yola getməməsinin səbəbi bəlkə sizin dilinizi bilməməyidir. Dilimizi bilməmək yox, sadəcə orada bir es vurmağı. Elə bu yaxınlarda 2 gün 3 gün olar olmaz. Yəni
nağara vurur, baxırıq ki, bizə vurmur, bizə baxıb vurmalıdır, amma üzünü çevirib vurur və o əksər hallarda biz də elə eləyir. Yəni ritm Aha. vurmaq istəmir. Yəni ki, bizə görə niyə yorulsun? Yəni biz də elə bir vaxt aparmırıq. 10 dəqiqə, 15 dəqiqə oynayıb çıxıb gedirik. Rəqs eləyib gedirik, amma görürük ki, yox. Artıq bizdə də həvəs qalmır. Yəni o tempi vura bilməyəndə toyda... Və belə deyək də, onda siz toy məclislərində olursunuz, sifarişlər qəbul edirsiniz və siz müştərinin istəyini həyata bəli, keçirməyə bəli. Gedirsiniz. O nağara ifaçısı da deyərdim ki, mənim də bir növ dərdimdir. Ki, yəni bizim hamımız başa düşməliyik ki, biz bir nəfərə qulluq etməyə, xidmət etməyə getmişik. Ona görə bərabər şəkildə işi ortaya qoymaq lazımdır. Ki, məsəl üçün siz orada rəqqas qismində getmişsiniz müştərinin sifarişini yerinə yetirməyə, amma nağara ifaçısının hər hansı bir işinlə bağlı olaraq siz orada istədiyiniz rəqsi göstərə bilmirsiniz və müştəri də deyir ki, mən bunları başqa yerdə elə gözəl görmüşdüm, bugün bunlar niyə belədilər? O da sizin işinizə mənfi təsir göstərir. Bəli. Bəs bunu necə yoluna qoya bilərik düşünürsüz? Bəlkə özümüzlə nağara aparaq? Ya biz əvvəllər elə eləyirdik açığı. Yəni təzə başlayanda, yəni bu ritm deyilən bir şey, yəni çox güman ki, bu necə, yəni mahnılarda olan ritmə adiyyatı yoxdur. Yəni nağara üzərində sırf bizim oynadığımız ritm, yəni 2010-2009 bu ərəfələr çıxdı. Yəni onda da üzə çox nağaraçılar bilmirdi. Yəni yaşlı nəsil bilmirdi. Cavan nəsildən üzə bildilər. Yəni bizim bir dostumuz var, Kərim nağara ifaçısı. Onu apardıq əksər hallarda. Bəli, Kərim çox yaxşı uşaqdır, çox yaxşı oğlandı, işinin də deyərdim ki, peşəkarıdır nə mənada, işinin məsuliyyətini bilir o insan. Gözəl qardaşdır. Peşəkar olmağına çox var, amma işinin məsuliyyətini dərk eləyir, bilir ki, onunla işləyən insan ondan razı qalmalıdır və ona diqqət yetirir. Yəni, onu aparırdıq, bizlə gedirdi, sağ olsun, yəni heç bir el olur ki, bizim özümüz də təmənnasız getdiyimiz, bizlə təmənnasız gedirdi, konsertlər olur, təmənnasız, o da bizlə təmənnasız gedirdi. Yəni, sonradan önce nağara ifasları önce bildi biz nə istəyirik. Ondan sonra onların özləri də daha doğrusu məşq elədilər, yəni bildilər. Ondan sonra da yəni elə bir çox problemimiz yoxdur hal-hazırda Gəncə Basarda. Yəni ola bilər bir iki dənə o da indi olur. Yəni məcburiyyət qarşısında rəqs eləməliyik. Heç nə olmaz. Bəli, gəlin biraz da bilirsiniz nədən danışaq. Bu rəqs eləyənlərin xanımlar yox da bəylərdə çox fikir verir. Saç düzümləri filan. Məsələn indi burada Amilin də gözü saç düzümü fərqlidir. Yəni ritmi oynayanların da geyimlərində normal bildiyimiz toya gedilə biləcək bir geyimi geyinlər. Nəyə görə bu geyimlər seçilir? Niyə bu saç düzümləri özlərindən mi irəli gəlir, yoxsa kimdəsi görürlər mi istəyirlər? Siz necədir? Yəni məsələn Qafqaz rəqsində, məsələn o adi formada oynasalar onlara yaraşmazdı. Amma onların bu dəqiqə formaları, onları həqiqətən rəqsləri çox gözəldir. Yəni Aha. formalarda daha bir gözəllik qatır onlara. Məsəl üçün, amma mən o formaları mənim tələbələrimə yaraşmayacaq. Çünki Aha. o uzundur. Ucu ayaq hissələri görünmür hansı hərəkət elədikləri. Ona görə biz sadəcə belə sadə bir formalarda çıxmalıyıq. Və onu deyim, saç düzümlərinə də qaldıqda əksər hallarda yəni bu Qafqaz rəqslərində saç uzun olur. Qafqaz rəqs. Milli rəqslərimizdə də ki, indi məsəl üçün elə bir hərəkət var ki, orada saç rol oynayır. Məsəl üçün, mənim YouTube-da, sosial şəbəkədə elə saç rol oynadığı üçün Amil orta məkanda rəqs eləyirdi deyəsən. Yəni ona görə seçmişsiniz. Saç düzümü çox şey həll edir. Yəni elə insan var ki, məsəl üçün mənim dediyim kimi bir hərəkətim var, orada saçım rol oynayır. Yəni o olmasa o hərəkət alınmaz bir şey deyil. Yəni o hərəkət, yəni ona görə, yəni hərədə bir cürədir. Əsasən dediyim kimi Qafqaz rəqsində saç uzun olur. Yəni bunlarda qısadır hamısında. Yəni amma əsasən uzun olur. Qafqaz rəqsində. Çox gözəl. Geyimlərdəki yəni rahat olmaları üçün məhz bu geyimlər seçilir. Yəni xüsusi başqa geyimlə bunları təmin etmək olmaz deyirsiniz. Yəni sport cinsinlər onlar mümkün. Yəni yalnız kostyum şalvar belə bir şey. Yəni bunları sport cindir çıxarın oyuncu ona. Yalnız o şafı. Bəs bunları da sifariş edirlərmi sizdən uşaqları? İnşallah bunları təzə yəni olub. Yəni neçə dəfə deyiblər ki, mən balaca uşaq qrupu, yəni kiçik toy məclislərinə o da qismətdən o həmin vaxtı yəni alıb qrup yaranmamışdı. Ona görə apara bilməmişdi. İnşallah bundan sonra hələ davamlı bizim çıxışlarımız olacaq. Amilin yanındakı oturan uşağa mən bayaqdan diqqət yetirirəm. Nəysə danışır mı orada, nədənsə şikayət mi eləyir? Yox, siz necədir? O, o neyiniyir orada? Dünən məşq eləyirdik efir üçün. Aha. Yəni oradan çıxıb gəlib soyuq su içib. Hə, nəsə uşaq narahatdır onda. Narahat idi, bəli, bir zülümlə yəni gətirib çatdırmışıq bura. Danışmaq istəmir, danışmaq istəmir. Danışmaq istəyir. Biraz bura gəldə çox nasaz idi. Hə, çox nasaz idi onun üçün biraz elədir. Çünki bayaqdan baxıram, dedim bəlkə bizim operatorla qohumdur, bəlkə nəsə danışır ondan. Sonra baxıram ki, onunla da danışmır. Deyirəm, görəm bu uşaq nə danışır, neyini yer. Bəli, o biraz narahatdır. Yəni bu uşaqlarla qızları hazırlamaq da mümkün deyilmi?
İnşallah. Sadəcə rəqs qurmaq lazımdır. Sadəcə onlarla, yəni tələbələrimiz var hal-hazırda, qız tələbələri. İnşallah onlarla istəyirik, gözəl bir rəqs hazırlayım. Ondan sonra milli forma zakaz verdirəcəyik bunlara. Milli formamız olacaq. İnşallah onda başqa bir fikirlərim var. İnşallah o ideyaları irəli sürəcək. Bir də maraqlıdır. Qız uşaqlarını öyrətmək daha asandır, yoxsa oğlan uşaqları ilə işləmək daha asandır? Təbriz, biraz da sən söhbət elə. Səsin yadımdan çıxdı. Oğlan uşaqları daha asandır. Asandır işləmək. Çünki qız rəqsini qız daha yaxşı başa sala bilir. Amma bizə gələndə qız rəqsini düzdür başa sala bildik. Yəni qız qədər incəlikləri başa sala bilmirik. Amma yenə belə oğlan asandır qızlarda. Hə, yəni ki onda belə çətin olacaq qız tələbələrin çox olması. Yox, mütləq şəkildə. Yox, olur. Təbriz öz fikrini söylür. Siz müəllim olaraq siz öz fikrinizi söylürsünüz. Sizin tələbələr ayrı. Bu dəqiqə müəllim deyil axı, ona görə. Uşağın özündən də asıdır. Eləsi var ki, kobud olur da. Amma elə qız var ki, incə olur. O özündən asılı olmayaraq elə bir şeydir. Biraz suluq olmalıdır. Yəni suluq olmasa ona yolaq asılı olur. Mütləq şəkildə duyum olmalıdır. Gəlin keçid alaq qısa fasiliyə. Mövzumuz çox maraqlı davam edir. Dərhal sonra davam eləyəcəyik mövzumuzla bağlı. Buyurun. Bax belə, qısa fasilədən dərhal sonra verilişimiz davam edir. Biz isə dostlarımızla, mövzumuzla bağlı müzakirələrimizi aparırıq. Hal-hazırda isə telefon xəttində tamaşaçımız var. Sizcə tamaşaçımız kimdir? Təbii ki, bizim balacalarımızdan Rəvanın nənəsi zəng eləyib bizə. Alo. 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 Salam. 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 Xoş eşitdik sizi, necəsiz? Yaxşı, çox sağ ol, siz necəsiz? Təşəkkür edirəm, balalarınız buradadır, biz də onlarla xoş istirahət edirik, siz necəsiz? Biz də yaxşı, çox sağ ol. Kifayət sizə xanım. Sizə uğurlar arzuluyram uşaqlara. Çox sağ olun. Nəvəmlə də əlaqəli bayağı deyirsən, Rəvan nənəsi. Yox, kökəlməyinə görə o rəqsə getdi, dərslərinə getdi, hazırlığa. Ona görə rəqsdən qaldı. Ay nənəsi, %100 bu Rəvanı siz kökəltmişsiniz, ha? Hə, hə. Ki, yaxşı-yaxşı, yeki dərslərini də yaxşı-yaxşı oxuyasan, hə? Hə, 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 düzdür. Bax, indi ekrandan izləyirsiniz nəvənizi, çox güman ki, ondan fəxr hissi keçirdirsiniz. Bəli, bəli. Çox gözəl. Ümumiyyətlə, dəstək olursunuz mu onun rəqsi ilə bağlı ki, Rəvan, get, dərslərindən qalma. Hər zaman, hər zaman, hər gün onu bir dəfə rəqsi, özümün rəqsi xoşuma gəlir deyin, o da balaca vaxtından. Bəs sizlə də rəqs eləyirmi Rəvan evdə? Xeyr, anası oyun bilmir, nənəsi oynaya bilmir. Kifayət xanım, dərsləri necə oxuyur Rəvan? Dərsləri yaxşı, əla, dərsləri yaxşıdır. Elə ona görə də rəqsə biraz gələ bilməli dərslərinə getdi deyin hazırlığa. Olsun, olsun, əlbəttə ki. Rəvan nənəyə nəsə demək istəyirsən? Hə? Xeyr, salamla da nənəni. Nə bişirmişsən, nənəcan, gələcəm birazdan. Nə hazırlanmışdı nənən? Ona hər şey, nə ürək istəyir. O da yeməklə arasandı. Maşallah, maşallah. Kifayət xanım, biz sizə çox təşəkkürümüzü bildiririk. Çox sağ olun. Baxın, nəvəniz bugün studiyamızdadır. Siz də zəng vurmuşsunuz, əlaqə saxlayırsınız, bizlə ünsiyyətdə olursunuz. Çox istəyərdik ki, bütün uşaqların valideynləri zəng eləsin. Təbii ki, hamınıza böyük təşəkkürümüzü bildirik. Çox sağ ol. Müəllimə nəsə bir sözünüz varmı? Çox sağ ol, çox sağ ol. Öpürəm səni, çox sağ ol. Təşəkkür edirəm, çox sağ ol. Uşaqlara da uğurlar. Çox sağ ol. Müəlliminə də çox sağ ol deyirəm. Sağ ol, çox sağ ol. Var ol. Təşəkkürümüzü bildiririk. Nadir müəllimə minnətdaram. Çox sağ olun. Çox sağ olun. Öpürəm sizi. Çox sağ olun. Biz də sizi öpürük. Çox sağ olun. Hə, Rəvan nənənin səsini eşitdin. Nə hisslər keçirdin? Həyəcanlandı. Həyəcanlandı Rəvan. Bir də gördüm, bir də zəng elədi kiminsə atası. Mən atam Moskvadadır. Sənin atan Moskvadadır, hə. Bəs sonra kimin atası buradadır? Sənin atan Moskvadadır. Bir də sənin baban Moskvadadır. Can, can, can. Gözəl balalardır, amma çox maraqlı dəslində uşaqlarla işləməyə. Əlbəttə ki. Hüseyin, necə fikirləşirsiniz? Əyləncədir də bunların işləmək. Deyir ki, bunlarla işləmək başdan ayağa əyləncədir. Siz qocalmazsınız onda. Yo, yo, hara qocalmaq. Bilirsiniz, hərəsi bir ailədən gəlir.
hərəsi bir ailənin tərbiyəsi ilə böyümüş bir uşaqdır. Maşallah, çox güman ki, bunlar da tərbiyəli ailə üzvləridir, balalarıdır. Siz də onlarla işləyirsiniz. Və hal-hazırda bizim balacamızla bayaqları mən elə söylədim ki, o deyəsən kimlənsə danışır operatorla. Sən demə atası studiyamızdaymış. Siz də xoş gəlmişsiniz. Övladınıza dəstək olursunuz. Ümumiyyətlə, valideynin övladın həyatında rolu çox mühümdür. Nəinki rəqs, istər məktəb olsun, istər yəni onun gələcəyi üçün hər zaman valideynlər övladın yanında olmalıdır. Bugün ola bilər ki, rəqs onların həvəsidir. Gələcəkdə soruşanda ki, kim olmaq istəyirsən, biri dedi ki, polis olmaq istəyirəm. Amma həyat elə gətirə bilər ki, o yaxşı bir rəqqas ola bilər. Yəni, özdə uğurlu bir gələcəyi olan bir rəqqas olabilir. Düşünürdünüzmü ki, siz nə vaxtsa rəqqas olacaqsınız? Mən bir çox idman növlərlə məşğul olmuşam. Güləş, kimboks, boks, qaçış. Yəni, açığı mən həmişə evdə valideynlərim dedim ki, mən oxumayacam. Mən idmançı olacam. Həmişə də tənqid edirlər ki, yox, ola bilməz. İdmançı ol, amma oxumalısan, sən universitetə daxil olmalısan, sən vəzifədə olmalısan, belə şeylər. Həmişə yola verirdim, yəni açığı desəm. Yəni, 9-cu sinifə qədər oxumuşam. 9-dan sonra meylimi saldım rəqsə. Aha. Belə-belə ardını gətirdim. Bəs başdan ailə sizi dəstəklədi mi? Bəli, əlbəttə ki, bizim ailə dediyim kimi. Yəni, elə ailə var ki, görür ki, orada belə deyək də, maddi qazanc və gəlir yoxdur, deyir, abala, boş-boş şeylərlə gedib oynama, hoppanıb düşmə, sənə nə lazımdır ki? Bəli, birinci səfər bizdə də oldu. Amma qazanc görəndə fikir dəyişə bilər. Bizdə də birinci səfər oldu, çünki mən qrup yaratmışdım, onu deyirəm sizə, lap əvvəllər toylara gedirdi, həmişə sorduqda müəllim kimdir, heç kim deyib, öz dostlarımı öyrətmişdim. Sonra belə-belə bir dənə yer götürdüm, orada da çünki tələbələr artdı, bir valideynlər mücə daha heç nə demədi. Hüseyin, sizdə necə oldu? Mən sözün açığı, yəni, bilməzdim ki, rəqqas olaram. Yəni, birdən-birə yəni, həvəs oldu, yəni, baxdım, rəqsləri izlədim, maraq artdı. Video dərsliklərlə belə-belə yəni, başladım rəqsə. Təbriz? Bəli, məndə deyilə, maraqdan. Yəni, özünüz həvəslə başladınız. Ailə də dəstəkləyir mi? Sözsüz ki. Aha. Mən fasilədə Nadir bəyə söylədim. Dedim, mənə bəlkə hansısa bir hərəkətlər öyrədəsiniz. Bilirsiniz də, o Nərgiz xala qızlara rəqs öyrədir. Böyük-böyük mahnı ilə şərt deyil ki, fonda bir mahnı olsun. Əgər vermək də olarsa da siz söyləyin. Bax, mənə nə hərəkətlər öyrədir. Qalxın ayağa zəhmət olmasa. Bir eksklüziv bir şey göstərək də biz burada. Ki siz özünüz mənə hərəkət, qələmimi qoyum, nə öyrədərsiz? Orta, bunlar. Necə? Ha, orta, aha. Bitişdirmək olmaz. Və biləkdən fırlamalıyıq. Biləkdən? Bəli, fırlamalıyıq. Aha. Pəncə üzərinə qalxırıq, sonra bir, qayıtmalıyıq, yerimizə iki. Bir, iki, bir. 2. Səzə bitişdirmə, amma iləklər tam işləməlidir. İşləyən zamanda əllər tam açılmalıdır. Yəni, ilə boş işlətmə olmalıdır. Aha, sonra nə öyrədə bilərsiniz? 1, 2. Aha, deyən görüm. Pəncə üzərinə qalxıraq, sağ ayaq, sol istiqamətə. Ayaqqabımdan qalxa bilmirəm. Sağ ayaq, sol istiqamətə, sol ayaq. Bir də xayiş edirəm, bir də göstərərdiniz. 1. Amma əks olur. Bəli, bəli. 1. Ayaq gəlir yanına. Bunu qoyduqdan sonra ayaq gəlir yanına. Bir. Gətirin yanına. Aha. Qoyduq ayağımızı. Aha. Qoyun zəhmət olmasa. Sonra o birini yanına gətirin. Aha, belə. Sonra indi sol ayaq sağ istiqamətdə gəlir. Amma çox çətindir. Çox çətindir. Hə, çox çətindir. Ki onun da içində olduğu zaman insan istər-istəməz yəqin ki öyrənməyə başlayır. Aha, elə yaxşısı budur ki, siz özünüz rəqs eləyin. Mən də ayaqqablarımı soyunub gəlib oynayacaq sizinlə bir yerdə. Mahnımız səslənsin, bizim dəyərli dostlar indi bir gözəl rəqs göstərəcəklər. Balacalarımız da baxsınlar müəllimlərinə, alqışlasınlar. Bəli. Oo, bir batalyon. Mahnımız səslənsin.
canlı efirdir. Texniki səhvlər olur çox güman ki, amma hə, olar. Təşəkkürümü bildirirəm. Əlaydı, çox gözəl idi. Ola bilər ki, toyda da belə rəqs elədiyiniz zaman mahnı kəsildi. Başlayın özünüz üçün oynayın da. Çox maraqlıdır. Yəni mahnını eşitmədən, musiqini eşitmədən insan rəqs eləyəni gözünün önünə gətirən deyirsə, nə qəribə hərəkətlər eləyir. Bu nədir belə? Yəni ki, ikisi bir-biri ilə mütləq şəkildə bağlı olmalıdır. Əlbəttə. Mütləq şəkildə. Bir də baxın, çox maraqlıdır. Bu gün toy məclislərində açıq danışaq. Bir yerdə çox oluruq. Oradan səslənən mahnılardır. Sizi qənaət bəxşdimi? Yəni ki, bilirsiniz necə ki, səslənən mahnılar ümumiyyətlə, yəni rəqs eləmək mümkündürmü? Elə mahnı var ki, ona rəqs eləmək olmaz, amma hə, amma əl qaldırıb oynayır. Mən belə bir söz deyim də. Bəzən bizim rəqslərimizdə, yəni belə deyim, biz rəqs edirik. Biz rəqs etdiyimiz anda biri gəlir, başqa biri. Bacarmır, rəqsə anlayışı yoxdur. Aha. Girir ortada hərəkətlər eləyir, bu yəni hərəkətlər eləyir. Hansı halda işçilər olur yəni, burada nəzərə alır. Yəni imkan vermirlər, belə deyim. Yəni şovumuzu göstərməyə imkan vermir, bəzən belə də olur. Yəni rəqslər... Program nümayişimiz yarımçıq qalır. Yəni onu demək istəyirik. Yəni olurmu ki, toyda birdən-birə ekskluziv nə isə eləyirsiniz? Olur, olur. Olur, nə eləyirsiniz məsəl üçün? Baxır indi toya da. Baxır toya. Tanış toy olur, məsəl üçün, sürpriz eləyirik, dostlarımızın toyları olur, sürpriz rəqsə təqdim eləyirik. Bəy əyləşir və dostlar ətrafında rəqsə gedirlər. Bu da çox gözəldir, maraqlı bir məqam yaranır. Və siz gələcəyinizi ancaq rəqsdə mi görürsünüz? Belə deyərdim, istəyərdim ikinci, üçüncü işim olsun, yəni tək rəqs deməzdim, yəni yalan deyə bilmərəm, tək Allah hər kəsə qismət eləsin, mən istəyərdim ki, yəni ikinci, üçüncü yəni ikinci, üçüncü işiniz olsa ön planda rəqs olacaq. Mütləq şəkildə. 100% rəqsdir. Mütləq şəkildə. Yəni, mən həmişə demişəm ki, şu uşaqla zarafat, sarafatla deyirəm kim nə qədər nə deyir desin, kim nə qədər tənqid eləsin. Mən rəqsin başını heç vaxt buraxmaram ki, yəni rəqs boş-boşuna qalsın. Həmişə üzərində işləyərəm. Rəqsin. Rəqsi qədər həvəs. Aha, çox gözəl. Bəs dünya rəqsləri arasında sizin indi ola bilər ki, ifa etmirsiniz, amma bəyəndiyiniz rəqs növü var, məsələn. Şafıl. Hansıdır o elə? Şafıl, qoy göstərim istəyirsiniz, bir iki hərəkət. Aha. Məsəl üçün, şafıl hərəkətləri. Aha. Ayaqlar işləyir. Bu rəqsin. Bizim ritmə rəqsinə də uyğundur, yəni uyğun gəlir. Yəni əsasən bu dəqiqə hərəkətlər. Bir mahnı çıxır. Bayaqdan rəqs eləyin də, bizdə rəqs gözləyirik ancaq sizdən. Məşhur olan bir, hal-hazırda təzəlikcə məşhur olub, yəni Pünhan var, bu nə bəla mahnısını çıxardı. Aha, bəli. O bizim dostumuzdur. Pünhan xınarda o mahnı... Şəmkirli. Yox, xeyr, Hacı Qabulludur. Nəsə belə bir mən... Şəmkirə Şitəpə toyuna gəlmişdi. Aha, hə, özü Hacı Qabuldandı. Qaca xanəndədir, yəni muğam ifeləndi. Onun mahnısını götürdüm, rəqs elədim. Çox gözəl alındı, özü də yazmış ki, əla. Yəni, şafır rəqsini ona qatmış, Azərbaycan mahnısını ona qatmışdı. Maraqlı oldu. Bəli. Çox gözəl. İndi elə mahnılar var ki, onlar sözlü olaraqdır da, özünüz çox yaxşı bilirsiniz. Yəni, ona da rəqs qura bilirsiniz. Əlbəttə ki, mütləq şəkildə sözdə ola bilər. Olur, bəli. Yəni, onun heç bir fərqi yoxdur. Xeyr. Bəs, məsəl üçün, düşdüyünüz bir məclisdə xanımla rəqsiniz necə alınır? Gözəl. Əla. Evdə öyrədirsiniz. Əsas Qafqaz rəqsi daha gözəl alınır. Ola bilər ki, yəni qarşı tərəf ritmi tuta bilmir də. Mütləq şəkildə yəni rəqs edən hər bir insan, yəni ritmi tutmalıdır. O da ki, bayaq söylədik ki, hər bir insanda da duyum olmur da. Ona görə çətinlik yaradır rəqs eləmək. Yəni xoşunuza gəlir ki, amma sizin tərəf müqabiliniz xanımlar yoxdur da. Var, olur. Var. Məclislər gedəndə əlbəttə ki. Yəni tədbirlərdə filan iştirak edirsiniz. Olur, bəli. Aha, daha çox necə tədbirlərdə iştirak eləyirsiniz? Bizdə mən yenə deyirəm, zabitlər evin işçisiyəm. Biz Gəncə Qarnizon zabitlər evin. Aha. Buradan iş yoldaşlarımın hamısını salamlayıram. Başda Sergey müəllim olmaqla. Bəli. Yəni bizdə əsas hərbi hissələrdə olan tədbirlərdir. Yəni hərbi hissələr Novruz bayramıdır, yeni ildir, hərbi hissələrin açılışlarıdır. Cənab generalın olan tədbirlərdir. Yəni mən bu tələbələrim çıxışlar edirlər. Yəni belə. Belə. Təbriz necə? Yəni tədbirlərdə iştirak eləyirsinizmi? Siz qrup şəklində gedirsiniz, amma özünüzün də ayrı-ayrı çox maraqlıdır. Bir-birinizlə yola gedimliyiniz. Yox, yəni
yani bizde heç bir problem yani narahatlıq olmayıb yani tələbə barəsində. Bu sağ olsun biraz pulumu sayan insandır. Neçə tələbəm var, nə var yani. Maşallah sənə şeydə yaxşıdır. Ustaddır. Ustaddır maşallah. Bəli. Da artıq ustad adını vermək olar deyirsiniz. Yani o barədə. Yani baxın belə deyək də bu gün özünüz dərs keçirsiniz. Amma ki dərsə ehtiyacınız var mı düşünürsüz? Hər bir insanın ölənə qədər dərsdə hər bir şey öyrənməyə ehtiyacı var və ölənə qədər də öyrənir hər biri. Elə bir insan deməsin mən hər bir şeyi mükəmməl bilirəm. Elə bir nüans da ola bilər ki öyrənməyə. Yəni hələ mən belə deyim, bu dəqiqə vaxtım olmadığına görə, yəni özümün dərsliklərim var yəni. Onlar üstə çalışmağa hələ ki vaxtım yoxdur amma var. Öyrənəndə hələ çox şeyim var. Yenə deyirəm İncə dediyim kimi, yəni ölənə qədər hər bir insan hər bir şeyi öyrənir. Elə bir şey yox ki, onu mükəmməl, sırf dərinliyinə misin, bir balazda olsa nəyisə öyrənməlidir. Düz ölənə qədər də öyrənir insan. Süleyman Gilə, mən o sualı ünvanladım ki, yəni gələcəkdə özünüzün məktəbiniz, yəni hansı ki o məktəb elə deyək ki, diplomlu bir məktəb olmalıdır ki, hər kəs öz övladını gətirib sizə həvalə edə biləcək bir məktəb olmalıdır. Düşünürsünüz? Bizdə belə deyim, bizdə var. Mənim uşaqlarım hamısının diplomları var. Aha. Yəni Gəncə Qarınzon Zabitlərinin diplomları, Fəxri Fərmanları. Rəvan, nəyisə danışmaq istəyirsən? Nəsə demək istəyir, mikrofon hazır. Həqiqətən bu uşaqlar çox maraqlı uşaqdılar. Yəni ki, siz bunlara dəcəl deyirsiniz, amma mən onlara dəcəl deməzdim. Bu uşaqlar çox bilən uşaqlardılar. Bu uşaqların dünya görüşü demək olar ki, öz yaşıtlarından fərqlidir və çoxdur. Ona görə də bugün bunların fəaliyyəti öndədir. Yəni, çünki fikir verirəm, bax, orada söhbət edirlər bir-birlərindən. Mikrofon tutuşudur, danışmaq istəkləridir. Yəni, bunlara valla ona görə dəcəl demək olmaz. Sadəcə, bu uşaqlar fəal uşaqlardılar, seçilən uşaqlardılar. Seçilən uşaqlar demiş ki, yəni, elə olur ki, qrup yaradırsınız, orada artıq bir uşağın görürsünüz ki, alınmır da, yəni, məcbur deyil də, onu çıxardıb yerinə başqasını. Əlbəttə ki, dəyişmək lazımdır. Bəs ən fəalını haralara dəvət eləyirsiniz? Qabaq. Məsələn. Biz siz necədir? Yəni mən açıq demək istəyirəm. Yəni güclü onsuz da bilir ki, güclüdür. Gələ zəifi bəlkə güclü eləməyə çalışsaq daha güclü olar, məqsədə uyğun olar. Güclü onsuz da bilir ki, güclüdür. Bəlkə də maraqdan irəli gəlir. Yox, maraq deyil. Yəni sadəcə uşaqdan asılıdır. Yəni necə? Yəni uşaqdır, insan bir görsə götürmə qabiliyyəti zəif olur. O demək deyil ki, mən güclünü qabağa çıxardım. Zəifi arxa plana tullayım ki, arxada qalsın. Əksinə, güclünü arxa plana tullayıb zəifi ön plana çəkməlidir ki, o güclüləşsin, o güclüyə çatsın. Bir də son zamanlarda bəy gəlin rəqsləri daha çox öyrənilir. Bəy gəlinlərin özləri rəqs qururlar. Yəni müraciət eləyirlərmi sizə də? Bəli, əlbəttə ki. Bəy gəlin rəqsinə tələbat çoxdur. Tələbat çoxdur. Bəli. Görəsən niyə? Bəy gəlin düşünür ki, yəni öz toyumuzda bizdən gözəl rəqs edə bilən olmasın, yoxsa? Belə deyim, yadda qalan bir şeydir. Yadda çox, qalan. Çox bəli, sadə hərəkətlərdir. Amma bəzi insanlar da buna yaxşı baxmırlar. Yox, biz siz necə? Sadəcə bizim mentalitetdə biraz bu bizə problem yaradır. Nə üçün? Axı niyə keçmiş zamanlarımızda filmlərimizə belə baxanda bəy gəlinin rəqsinin çox şahidi olmuşuq? Yox, elə demirəm. Biz siz necədir? Bəy gəlin gəlir. Yəni biz də çalışdığımız qədər özümüzdən ideya kəşf edirik ki, bunu gözəl rəqs eləyək, qoy hamı danışsın, məsələn bunu belləsin. Amma görürsən ki, oğlan deyir, yox, mən yəni mənim dostlarım orada, mənim atam anam orada olacaq, alınmır. Yəni biraz biz də ona görə ruh düşkünlüyü olur, istədiyimiz cürə alındıra bilmirik rəqsi. Yəni şükürəyə heç kim narazı qalmır, sadəcə yəni sizdə öz istəyimiz alınmır. Biz yəni qarşımızdakı olan, məsəl üçün uşaqlar rəqs edəndə, onlar həvəssiz olanda bizdə də həvəs qalmır. Yəni onlarda biz həvəs görəndə bizdə də daha iki qat həvəs artır. Çox gözəl. Ümumiyyətlə, biz sizə işinizdə nəinki həvəs, sizə uğurlar arzu edirik. Sağ olun, çox sağ olun. Sizin sonuna gəlib çatdıq. Çox bizə xoş oldu ki, sizin kimi insanlarla həm yaxından tanış olduq, həm də ki, bugün sizin rəqs dünyasında bir fəaliyyətiniz var. Biz bu fəaliyyətdə sizə uğurlar arzu edirik. Tələbələriniz buradakı sayı qədər yox, bundan da daha çox olsun. Həmişə də belə gənclərimizi, balacalarımızı, yəni ümumiyyətlə nəinki rəqs, hər bir necə deyim, sahədə görmək bizə xoş olardı. Nəysə, son olaraq biz sizə bir daha söyləyirik. Bayramınız mübarək olsun. Həmişə səsiniz ucalardan gəlsin. Artıq verilişimizin sonuna gəldik. Sağ olun, özünüzdə müğayət olun. Sabah yenidən görüşmək ümidi ilə.